Çok güzel. Belçemen birden o da nazikten bir musiqi açsam daha güzel olar. Çalışaq görək şeyi ne cür olur bir. Salam əziz və hörmətli dostlar, xoş gördük. Mən yenə də dediğim kimi bir çünki yay fəslidir, yazın axirlərinə gedir, yani yazın ortalarıdır. Gedirük ta payızın sonlarına qədər. Salam əziz və hörmətli dostlar. Payızın ortalarına qədər mənim nəzərimə gəlir ki, çox bir dostlar günüz olur hər halda orada. Axşam saat 9-da. Ona görə 10-10 yarım məncə dostların bir çoxunun gəlmək zamanı olur, görüşmək zamanı olur və faydalanmaq olar. Bir də salam ərz edirəm tamam dostlara. Umaram ki, keyfi sazdır. Toronto'da və Kanada'nın mən olan məmləkətində, 12 məmləkətin birində bu gün yağışlıqdır. Dünəndən başlayıbdı və bu həftəni gələn cümləyə qədər yağışlıq olacaq. Ərz edeyim xidmətinizə ki, dünənləri haqq deyə bir şey yoxdur, həqq deyə bir şey yoxdur. Hər kəs özü, hər kəsi əzzənli xudşud yarı mən, əzdəruni mən nəcəst əsrarı mən, Mulana rəhmətliğin buyurduğu farsca şiirdir. Deyir ki, hər kəs öz zənniylə, öz içindən mənim dalımca düşdü və dedi haqq mənəm. O halda çocuq deyil. Bu dünən söz verdim ki, Pantürküs haqqında bu günləri danışım. İran dövləti haqqı tərif edir. Niyə? Çünki zordadır. Zor onun əlindədir. Güc onun əlindədir, pul onun əlində, ordu onun əlində, əsker onun əlində, polis onun əlində, ittilaat onun əlində, pasdarlar onun əlində, dadgahlar onun əlində, qanun onun əlində, istədiyi qanunu yazar, istədiyi qanunu silər, istədiyi qanunu icra elər, istədiyini icra eləməz. Niyə? Çünki güclüdür. Güclü deyir ki, mən güclüyəm, qanunu icra eləmirəm. Qanunu əslən yazmışam, yaxşı eləmişəm, çındırırım. Lazım olan da əslən gələr dövlət özü tazaşdan bir qanun yazar ki, sındırıram qabaqçı qanunu. Bu gücün xasiyyətidir. Güclülər hər yerdə ola, evdə ola, məhəllədə ola, şəhərdə ola, dövlət ola, uluslar arası, beynəmlər səviyyədə ola, elə bu cürdür. Və mütəəssifanə bu gücün xasiyyətidir. İndi bu güc, bu üstdə hakimiyyətdə olan güc, ya o məhəllədə, evdə olan güc hər şeyi təriflədi. Onun əsasında, onun iradəsi əsasında bu ev, bu məmləkət, bu şəhər, bu dünya dolanır. Amerika indi bir dənə lotudur, məhəllənin başındadır. Dünya məhəlləsinin, yer kürəsinin lotusu Amerikadır. Deyir, pulum var, ordum var, əsgərim var, istədiyimi şeylərəm, yer edərəm hamıya. Hamı bunu almağa məcburdur. Mən İran şeyinə danışmıram, diliyinə danışmıram. Bunu da yazın, bunu da əgər sabahları ölüm olmasa, vəxtim olsa, bunu da danışaq ki, İran diliyinə danışmaq və Fars diliyinə danışmaq düşünmək nə deməkdir? Bunu da burada yazım ki, bunun da haqqında mən çoxlu danışmışam, amma dostlar, çox önəmli bəhsidir. Bunu da qalsın yarına, yenə yazdım onu. Bu güclülər hər o şey ki, onların güclərin təhlükəyə salar, ona bir ad qoyarlar.
onu zəiflərin içində qırağa vurmağa çalışırlar. Çünki bir zorlu var, dostlar, bu zorlu. Bir də məzlum var, ayaq altında zəif, zorsuz, gücsüz insanlar var, toplumlar var, millətlər var. Əgər bu zorlu deyənlərin sözün qarşısında siz bir taza bir söz qoyasınız, gətirəsiniz. Bunun gücün çalişə çəkirsiniz, bunun gücün meydana çağırırsınız. Gədir məndən savaş, mən gəlirəm sənlə savaşam, mən sənin gücün mütləq olmağını qəbul eləmirəm. Mən özüm bir gücəm, fikirli olaraq. Bu iki fikir bir-birinin qabağına gələndə, hərəsinin dalısında, arxasında, ardında bir çox insanlar səhv bağlılar. İndi o ki gücdədir, güclüdür, pulu var, ordusu var, radiosu var, televizyonu var. İranın mən bir dəfə saydım, bir dənə da proje yazmışam, orada da yazdım. 54-55 dənə hizbi var. 140 radio televizyonu var. Fars dilini. Cünas TV-dən sonra bizim bir dənə da o ATV-dir, nədir, ondan sonra hizb yoxumuzdur. Yəni, radio televizyon deyəndə, fəqət bu televizyon var, bunlar da 8 saat gündə, ya 6 saat, 7 saat gündə yayın yayırlar, qalanı tikrardır. Yəni, güc kimdədir? Farsda və İrandadır, media olaraq, hər şey olaraq. Nə deyir? Deyir ki, sən mənim qarşıma bir fikir gətirsən, bir şey qalxıtsan, mən ona ad qoyaram. Onu bir ad qoyaram və onun üstündə bir təbliğat aparıram ki, İnsanlar hər iki tərəfdə, həm mənim tərəfində olan, həm o zəif insanlar sənə inanmasınlar, səndən qaçsınlar. İndi məsələn, Güney Azərbaycanda, Qəşqayistanda, Türkmən səhrada və İranda yaşayan, İran adlı siyasi varlıqda yaşayan insanlar deyirlər ki, biz Türk. Bizim bir keçmişimiz var, tariximiz var, 1000 il burada hakimiyyət qoymuşuq. İran bizim torpaqlarımızın bir parçası olubdur. İndi biz keçən 100 ildə müstəmirə olmuşuq. Biz millətçi olmalıyıq. Biz kimliyimizə geri qayıtmalıyıq. İran keçən 100 ildə bizim 6 nəslimizi, 5 ta 6 nəslimizi İrançı, paniranist, panfars eləyibdi. Biz buradan qeydib tazaşdan türk olmalıyıq. Türkçülüğə qayıtmalıyıq. Məsələn, Əraqda, Savədə, Kərəsdə, Tehranda, ərz edeyim xidmət sizə, Qəşqayistanın bəzi yerlərində, Zəncanda, Qəzvində və bəzi yerlərdə türklər farslaşıblar. Fars toplumuna qatışıblar. Fars olmağı bəzən iftixar bilirlər. Əgər hər kəs istək göndərsə, gətirirəm üstə, amma mövzumuz bəllidir. Nə üstə danışırıq? Pan Türküsm üstündə danışırıq. Dostlar, əgər istəyirlər, bu haqda soru soruşarlar, danışarlar, yaza bilərlər, ya gəlib danışa bilərlər. Çox sağ olun, vətən dostum. İndi, dostlar, İran dövləti gəlir, deyir ki, mən sənə bir ad qoyaram, sən türkçülük eləyə bilməzsin, sən türkçülük eləyənməzsən. Sən Azərbaycançılıq eləyənməzsən, sən millətçilik eləyənməzsən, mən sənə bir ad qoyaram, bu adı pis görsədərəm, insanlar sənin pis olduğuna inanarlar, mən qorxudaram, bu adı hər kəs daşısın üstündə, heç kəs sənə yaxın gələ bilməsin. Bu, zorrunun nə mənəsidir? Dostlar, şey gəlmir, Vətən bəy, o istəyiz gəlmir bura, gəlsə mən gözüm üstə. Mən bu adı qoyaram üstüzə, bu adı qoyandan sonra siz bu işi görənməzsiniz. Məsələn, birilərinə deyir ki, Vəhhabi. İstəyirsən, biraz o özbiz danışırsan, məsələn, dinçi olsan, bir Vəhhabisin sən. Niyə? O adı qoymaq həmin, onu düşmən görsədir. Düşmən görsədən də öz tərəfdarları bilirlər. O rəmzidir da. O rəmzi verdi ki, bu Vəhhabidir, yəni bizim düşmənimizdir. Şiələr nə olurlar? Onun üstündə həmlə eləyəcəklər bundan bu üzə. Onlar ki, ona inanırlar. Onun da tərəfində olanlar, məsələn, sünnilər ya şiələr ki, o cür düşünürlər o adam kimi, onlar da nəfəslərini çəkirlər qarına. Çünki düşmən bir ad qoydu, bu adın altında bunları öldürə bilər. Düşmənin belə bir güclü düşmən
daimən ad qoyar insanlara. Ad qoyandan sonra vurar. Məsələn, Amerika çox güclüdür dünyada. İrana dedi ki, şeytanın başı, ya şeytanın, əsli şeytan İrandır. Şeytanın yuvası. Bu nə demək? Bu demək ki, yəni, dünyanın hər yerində, hangi dində olursan ol, hangi ideolojide olursanız, şeytan bir anlamı var. Buna ad qoymaqla o adamları həm İrandan qorxudur, həm də öz yanına çəkir. Talibana, məsələn, bir ad qoydular. Daişə bir ad qoydular. Yəni, Daiş deyəndə, məsələn, hamı deyir, bəlkə bir şeydir. Onun adı Daişdir, məsələn. Amma ona bir ad, yəni onu pis görsətdilər. Bu güclülər onu pis istədikləri, hər nəyi istəsələr onu pis görsədərlər. Və onun ziddinə elə təbliğat apararlar ki, məsələn, belə nəzərə gələr ki, Daişlər qızları tuturlar, cıqqılı qızları evləndirirlər, nə bilim. Cıqqılı qızları zorla aparırlar, ya xanımları tuturlar, əsir aparırlar, bazarda satırlar, filan bəhman. Belə bir sistem yaradar, güclü. Gücsüz nədir? Çünki gücü yoxdur, radiosu yoxdur, televizyonu yoxdur. Qalar zıqqına-zıqqına, palçığa düşər çıxa bilməz. Özündən difa eləməyə məcbur olar. Yox, mən bu deyiləm, yox, mən o deyiləm. Məsələn, bunlardan biri nədir? Sən desən ki, mən türkəm, türkçiyəm, millətçiyəm, hüviyyətçiyəm, azərbaycançıyəm, qəşqayçıyəm, türkəmənçiyəm. Deyəcək ki, sən bölücüsən, təcziyə tələbsən. Ad qoydu da. İndi bu adam ki, zəifdir, midyası yoxdur, deyə ki, mən istiqlal istəyirəm. Bu mənim haqqımdır, bu mənim iradəmdir, bu mənim siyasətimdir, bu mənim düşüncəmdir. Sənin haqqın yoxdur bununla müxalifət eləyəsən. Neynir? O... İçəridə qalanlar ya eşikdə olanlar bəzən gəlirlər, deyirlər ki, biz neyniyək? Deyək ki, Farslar təcziyə tələbdir. Farslar başlayıblər təcziyə elirlər. Farsların bu işləri İran təcziyə elədi. Nə yanı? Yəni bu ki, mən İranı istəyirəm saxlayam. Onlar mı ölürlər? Burada İrançılığı görsədir. Yəni, adam gəlib, məsələn, bir dana qızdır, bir dana Azərbaycanlı, deyir ki, mən İftiharla deyiləm, özü də farsca danışırlar. Hər ki, bir dana kürt qızdır, bir dana azərbaycanlı türkdür. İkisi də farsca danışırlar. O halda ki, ikisi də türkünü başarır. Deyir ki, mən iftiharla deyirəm, oğlan deyir, Təbrizli, ya o türk. Mən iftiharla deyirəm ki, mən İranlıyam. Və sonra... İkinci mərhələdə Azərbaycanlıyam. O qız deyir ki, əlin tez qoldur, bunun səsinin arasına gir, qoymur o cümləsini davam verə. Deyir ki, dur, mən iftiharla deyirəm ki, mən əvvəl ən başda kürdəm, sonra İranlıyam. Oğlan görür ki, dalıya qaldı axı. Deyir ki, sən qəbul edirsən ki, İranlısan. Yəni, istəyir orada neynəsin, belə bir iş görsün. Gəlmir dostum, o təqazaz görmürəm mən burada, görmədiyim üçün nədir çağırım, bəlkə mən sizi çağıram, gələsiniz, vətən bəy qoyun, buradan görün, mən çağıra bilirəm sizi. Mən cənabızın adızın üstünə vurdum, yox, bu cür olanda burada bir dənə var deyil, mən bunu vursam, bu şeyi vursam, mən sizin live-ınıza gəlirəm. O halda ki, cənabız istəyirsiniz mənim live-ıma gələsiniz, onun üçün siz bura qoşulmalısınız. Qocanın burada da 4 dana bir şey var, o nədir? Aa, burada bir şey var, tamam. Vətən bəy, mən sizi əksilik haqqında çox gözəl, dəyərli sözlər buyurur. Sağ olun dostum, təşəkkür edirəm, var olasınız. Yaxşı, mən bu dostumuzu çağırdım, indi bilmirəm, gələ biləcək ya yox. Görək ki, mozumuz haqqında nə danışacaq? Tamam, dostumuz gəlincə biz sözümüzə davam verək. Görürsünüz ki, buna bir ad qoydu, bu təvziyyətçılıqdan qorxur. Əsələn, bu özünə deyənmir, onlara müxatəb. Əvvələn, heç kəsə məcbur deyilik, biz deyək ki, sabit eləyək ki, biz istiqlalçı yox ya deyilik. Biz istəyirik İranı böləq ya bölməyək. İstəyirik məmləkətimizi quraq ya qurmayaq. Bu, mənim istəyimdir. Heç kəs bunu məndən soruşa bilməz. Təftiş əqaid eləyə bilməz. Bu mənim əqidəmdir.
Bir gündə zorum çatsa silah götürəcəyəm, savaşacağam. Amma bu heç bunu məndən soruşa bilməz. Mən də məcbur deyiləm adamlara. Baxın, bizim bir yanlışlıqlarımız olur dostlar. Görürsünüz ki, İran ittihamı atır üstümüzə, istə palçıq yaxa, biz başlayırıq difa eləməyə. Difa eləməyəcəyik, həmlə eləyəcəyik. Bizim müşkülümüz budur ki, daimən difa eləməyə çalışırıq. Biz difa etməməliyik. Biz həmlə etməliyik. Difa həmişə sınar. Hansı güc, hansı güc difaya girsə sınar. Yaxşı difa budur ki, həmlə eləyəsən. Salam dostlar, xoş gördük. Umaram keyfiniz sağdır, yaxşısınız. Vətən qardaş, mən sizi çağırdım, amma siz gələ bilmədiniz. Bilmirəm niyə, yetişdi, yetişmədi, orasını bilmədim. Hər halda. Biz bu difadan çıxmalıyıq. Difa xəttindən çıxıb həmləyə keçməliyik. Həmlədə siz zərbəni vurursunuz, o difaya məcbur olur. O girib qalxanın dalısına ya səngərinə başın çıxadan vurur üstə. Çıxadanda siz vurursunuz dalbadal. Amma siz difa eləyəndə o vuranda nə olur? Siz girmisiniz səngərə, o sizi vurur. Siz başınızı qovzayamırsınız, çıxasınız eşiyə, görəsiniz ki, əsə nə var, nə yox, dövrəzi görəsiniz. Bunun üçün difa eləməyəcək. Bir bu. Difa xüsusən siyasətdə, xüsusən istiqlalçılara, xüsusən azərbaycançılara, xüsusən millətçilərə bir zəifdir. Biz bu zəifi qəbul eləməməliyik, buna girməməliyik. Bu birincisi. Mənim monitorumu bayaq yandırmışdım ki, bir musiqi qoyum, amma nə deyirlər? O ta düzələ mən söndürdüm yenə də. Ərz edeyim xidmətsə, indi ondan sonra biz həmişə fikrimizin bir fikri ki, istəyirik ağzımızdan çıxadaq, bunu fikirləşək ki, bu fikrin arxasında biz təliyə düşərik ya yox. Öz fikrimiz özümüzü təliyə salmasın. Məsələn, misal vururam. Bir də görürsünüz ki, məsələn, bir dana kürt kişi xanımını öldürüb. Ya bir dana kürt xanım uşağını öldürüb. Ya bir dana kürt xanım ərini öldürüb. Ya qardaşın, ya dədəsin, ya dədə, nənə, bacı, qardaş, məsələn, bir dana evlatlarını öldürüblər. Bilə xərə. Onu kürt adam bir adamı öldürdü, ey vay kürtlər, nəfislər işlətməməliyik. Çünki sabahları Təbrizdə, Kəleybərdə, Əhərdə, orada, burada bir dana türk birini öldürsə, aynı sözü özümüzün üstümüzə gələcəkdir. Bəs bir sözü deməməliyik ki, onun əsərində özümüzü məhkum eləyək. Ya özümüzü salaq çələncə. Məsələn, deyirik ki, yox, mən, biz təcviyyə tələb deyirik ki, Farslar təcviyyə tələblər. Farslar bizim haqqımızı vermədilər, bizi təcviyyə tələbə itələdilər. Yəni ki, mən sizdən çox, farslardan çox İrancıyam. Mən İranı istəyirəm, saxlayam. Siz qoymursunuz İran qalsın, onun üçün İran bölünür. Bu bir dana yanlış teori və yanlış düşüncədir ki, orasını bilmirəm. Mən də bu işi, özüm bu işi görmüşəm. İllər boyu bu işi gördüyüm üçün, bunun üstündə dünyasıyla proqram aparmışam, sonra örgəşmişəm ki, bu yanlışmış. Mən bu yanlışı deyirəm, o tərəfdən yanlışa düşürəm. Mən istəmirəm İranı saxlayam. Əgər federalçı olsa bilir, İranı istəyə saxla, onda olar. Onun nəzəri olar. Amma istiqlalçı adam bunu deyə bilməz. İstiqlalçı adam bunu desə, tora düşər. Düşmənin toruna düşər. Fikri olaraq toruna düşər. Sabahlar deyərsən, dünən bunu deyirdin. İndi nə oldu, fikri dəyişdirdi. Sən bunu deyə bilməzsən, çünki sən İrancısan, filansan, bəhmansan. Məsələn, bir iddə farslar iştibah eləyiblər, dövlətlər bizim dövlətimizdəyik, hamıya zülm eləyir, filan, bəhman. Görərsən, bu adam o istiqlalçılıqdan çıxdı, getdi. Niyə? Çünki onun hədəfi İranı saxlamaqdır. Amma biz gerək biləq ki, bu İran dediğin o zaman türk torpağı idi, Azərbaycanlıların torpağı idi. Onda tamam millətlərin hər birinin özünün haqqı var idi. Amma o gündən ki, türk torpaqlığından çıxdı, getdi oldu İngilistanın müstəmirəsi, farsların əli ilə idarə olur, eyni eləb ki, Hindustanı İngilislər gəldilər, amma hindilərin əli ilə idarə elədilər. Eyni o vəziyyətdə bir vəziyyətə düşürük.
Ne olur? Diyor ki burada biz özümüzü o vəziyyətdən çıxmalıyıq. Yəni İranın bu vəziyyətindən çıxmalı qəbul eləmirik. Biz farsların burada olması, farsların idarə sistemi, farsların dilləri, farsların ədəbiyyatları, farsların dünya baxışının fəlsəfələrin, farsların ırqçılığın, farsların təbizin, ayrı seçkiliqdir türkcəsi. Biz bunları əsla və əbəda qəbul eləmirik. Bunun üçün də biz İranı saxlamağa çalışmırıq. Çünki İran bizim zərərimizədir. Ya İran, ya Türk. Hətta bu şahnamə ki, keçən 100 illərdə, yəni çox deyil bunun sabiqəsi, məsələn 200 il, 300 olmaz heç, bu zamanda yazılıbdır. Hətta orada da bu bölgələri, yəni Hindistanın yarısından, bu yüzə Pakistan, Əfqanistan dedikləri yerdən ta gəldi buraca. Bunları nə edibdir? Deyibdir ki, Turan bölübdür, Turan İran. Siyasi olaraq Turan İran. Amma daimən Turanla savaşıb, çünki Turan torpaq sahibidir. İran torpaq sahibi deyil. Bir ədəbi sözdür. Bir düşüncə sözüdür. Bunun tarixdə, torpaqda, siyasətdə nişanı yoxdur. Keçən neçə min ildə. Nə bir hakimiyyət taparsınız İran adında tarixdə, nə bir torpaq taparsınız ki, o torpaq belə 100 metr torpaq ola, adı qoya İran. Məsələn, fikir edin ki, mən Kanadada gedirəm, bir 100 metr torpaq alıram. O, bu işi görə bilərdi, hamı Kanadada bu işi görə bilər. Gedirəm, onun adını yazıram Azərbaycan, bayrağımı da vururam ora. Bir də onda bayraq vururam. Özüm bir də bayraq düzəldirəm ora, fərq eləməz. Burada, məsələn, evlatlarıma deyirəm ki, bu torpaq təcrizi olmayacaq, 100 metr ilə daimən 100 metr qalacaq, heç kəs bunu sata bilməz, bunu da vəkilə deyirəm, dövlətə də yazıram, verirəm vəsiyyətnaməmdə ki, bunu heç kəs bölə bilməz, heç kəs satıb ala bilməz, bu qalacaqdır və burada da bu bayraq qalacaq. 100 min ildən də sonra ora nədir? Azərbaycan ora, onun adı qaldı. Məsələn, bunu eləmək olar, yəni pulum olsa, mən gedirəm indi, məsələn, deyirəm, məsələn, bir dənə şeydə, Köbekdə bir yer satırlar. Məsələn, bunun 50 hektar yerində 50 hektar boyudur, nə qədər beləsi deyirlər boyudur və bunu məsələn satır 5 milyona, 10 milyona, 10 milyon dolara. Tamam, bu pulun olsa gedib onu alarsan, oranın adını qoyarsan, məsələn, Azərbaycan land, məsələn, Təbriz land, Əhər land, qoy ora, bayrağı da vur üstünə. Ora tarix boyu insanlar oranı deyib gələcəklərinizə əhərlən, təbrizlən, kəlibərlən, Azərbaycanlən. Gedir Azərbaycan, Təbriz, hər nə cür desən, o cür. O qalacaq orada. Amma İran adında bir torpaq yoxdur tarixdə. 100 metr torpaq yoxdur ki, deyələ, buranın adı İrandır. Bir də hakimiyyət yoxdur keçən 10 min ildə, 20 min ildə, hər neçə il deyirlər desinlər. O bir dənə və hakimiyyət yoxdur, bir dənə dövlət yoxdur ki, özün İran bilə, İran dövləti bilə. Necə ki, bir dənə Fars yoxdur, bir dənə dövlət yoxdur, özün Fars bilə, bir dənə bir metr torpaq yoxdur, keçən 100 ildən Rıza Şahdan bu yüzdən demirəm. Rıza Şahdan qabağa bir dənə torpaq yoxdur ki, adı Fars ola. Və bu iki deyirlər, Urupalılar yazıblar Fars, bu əslən ola bilməz ki, imkansızdır. Çünki axı məsələn Qacarlar buranı alıblar, dünyaya deyirlər ki, burdan buza siz deyəcəksiniz məmalik məhrusi Qacar. Qacarların mülkü. Çünki bunu mən dəfələrcə demişəm, demağının zərəli yoxdur. Dostlar, İngilistanın qoşunu, bilmirəm neçə yüz nəfər, gəliblər bu Kanadanı alıblar, bu Amerikanı alıblar. Burada 100 milyon adam öldürürlər. İndi Kanadanın torpaqlarının 89%, 89%-i mələkənindir, yəni İngilistanın şahınındır. Calibdir, nəxşədə axtarırsınız, yazıbdır ki, məsələn, bura Queenland-dir, Queen-indir, yəni bura girə bilməsi private-dir, xüsusidir. Kimdir sahibi? Queen-dir. Kimdir sahibi? Məsələn, King-dir. King of Evil, England. Və tazalıqda bunu yazırlar, qabaqdan yazırlar ki, Queen of England, İngilistanın mələkəsi. İndi deyir ki, heritage, irs olaraq keçdi oğluna, oldu kinglə. Magistri ilə, yəni o həzrətlərinin torpaqları. Bu, beləsi bir şeydir, yəni, indi dostlar, qeydaq bəhsimizə.
Güclü adamlar, güclü devletler, güclü. Yani gücü, herkesin gücü var. Bir mahallede, bir evde dedik gücü olan bu. Siz onun kabağında bir fikir getirirsiniz ortaya. İstiyorsunuz bir iddiayı toplandırasınız orada bu gücü. Gücün sual altına aparasınız ki biz istiyoruz, bir hak istiyoruz. Sen bunları bizden almasan o size ittiham vurar. O sizi gereler. O tebliğatla sizi pis görse de. Sen bölücüsen, sen tezgi talepsen, sen istiyorsan devlet kurasan. Ah sen devlet kurmuşsan, eğer devlet bizdi sen niye kurmuşsan? Sen istiyorsan gelesen reis cumhur olasın. Tamam sen özün niye reis cumhur olursan? Niye reis cumhurun var? Sen gelesen burada idareleri alasan elbet. Sen niye idareleri almasın elbet? Ama bunu ele hiç görse derler. Şu adam diyor ki mesela Azerbaycan İstiklal Partileri ya İnsaf Ali Hidayet mesela gel burada devlet kursa bu çok pis işti. Niye İnsaf Ali Hidayet kursun? Biz kur ya İran devleti var da burada. Mesela adamı böyle taliye salarlar. Arz edeyim ki bu hükümetin işidir. Mesela bizim burada Ferdowsi adında bir adam vardı Tebrizli. Ve iddia edilir ki Tebrizli de pazardadır, dükkandadır, fulanı vardı, behmanı vardı. Mesela bu adam daimen burada inhiraf suallar soruşmakla çalışır ki bizim fikrimizi oradan getirsin. Biz onu danışmayalım. Çünkü bu adam paniranisti. Bu adam ziddi Türk. Bu adam çalışır ki siz fakat her ne de danışırsınız danış. Veli onu danışma ki Farslılar ne tür bizim beynimizi yuğurlar. Ne düşünce koyma ortaya. İran'ın karşısına bir düşünce koyma. Bilirsiniz bu düşmenin tohumlanmış adamlarıdırlar. Bunlar birlikte insanlardılar ki beyinleri doluptu. Bunlar ile hemen adamlardırlar ki çıkarlar öz milletlerin, öz nenelerin satarlar. Öz vatanların satarlar. Öz bacı kardeşlerin satarlar. Lazım olsa öldürerler. Bunlar hemen adamlar da bunlarla pasların hiç farkı yoktu. Bunlarla ittilatın hiç farkı yoktu. Bunlar ile çıkarlar yani devletin evzinde, Farsların evzinde bunlar bizi öldürer. Firdevsi kim adamlar? Firdevs Hadi. Hadi Firdos mesela. Hadi beləsi olacaktı. Mesela bunlar o şeydiler. Yani beyni yıkanmış, özünden özge olmuş, farslaşmış, özün fars gören Türk. Ya farsa Türk adına, farslar için Türk adına çalışırlar. O da olabilir. Yani çünkü bu aslen bu Hadi Firdos aslen Türk olmuyor. Aslen Azerbaycan'da olmuyor. Ama istiyor ki diyen ben de sizdenem. Onun için ben cesaret, bu cesareti özüme veririm ki gelem sizi mahkum eliyem. O eleyebilir ki bu düşmanın bu hilelerinden biri budur. Düşmanın hilelerinden budur ki adamın öz içinden ya adam istihdam eder ya da bir adama diyer ki sen git olarak ayol. Biz bunu Avrupa, İngilistan'ın asli siyasetleri bunun üstünde olubdu. Adamları getirip de Arap dilin başarır, Türk dilin başarır, ondan sonra Türk, Farsı dilin başarır. Bunu getirip koyup mesela geç inan sen Arapları ayır. Adam gelip de hatta gidip Havzi Elmiye'de ders okuyup da o zaman Meşrutiyet'ten biraz kalak. Şii'ni örceşipti, Sünni'ni örceşipti. Ondan sonra gidipti. Emmameni koyup başına Ayetullah adına gidipti. Müslümanları teşvik edip ki gelin şey eliyak. İstiklal alak. Osmanlı halafetin yıkak. İstiklal alak. Bir de ahmaklar gelipler bunun dalısından düşüpler. Osmanlı dostlar ne tür yıkıldı? Bir tane güclü devlet var İngilistan adında. Bir tane de güclü devlet var. Osmanlı adında. İngilistan her yere gidipti, oranın adamların katliamı. Sonra da deyipti ki, istirsiz diri qalasız, mənim dinimi kabul edeceksiniz, mənim dilimi kabul edeceksiniz. Dünyanın en İngilizce danışan çok cemiyeti olan hangi memleketli dostlar? Hem İngilizce danışalar, hem de İngilizli özlerini bilirler ya çalışanlar özlerini İngilizce görseler, iftihar edirler. Hindistan'dı. Çünkü İngilizler gittiler orada dediler gördüler dini değiştirebilmezler. Çünkü orada bir tane din yoktu. Orada minler din var. Geldiler dediler ki dilinizi değiştirin. Siz dilinizi değiştirin sonra beyniniz de değişir. Siz daha onu
öz mənafiyizi öz gözünüzdən görənmirsiniz. Bir hindili kimi Hindistanı görmürsünüz. Bir ingilisli kimi hindiləri görürsünüz və Hindistanı görürsünüz. Məsələn, bu Firdos dəqiqən ocaq bir adamdır. Bu Hadi Firdos Fars gözü ilə ya Farsdır ki, özün Türk deyir, mən Türkəm ki, Türklərə inandırsın, sonra da özünə bu cəsarət versin ki, tüm mən Türkəm, pəs Türklərə tohin eləyə bilirəm. Bu adamları əslən adam hesablamayacaq. Da bundan aşağı söz demirəm, bu adamları əslən hesaba qoymayacaqsınız. Siz özünüz öz düşüncəzi, milli düşüncəzi aparacaqsınız. Düşmənin hilələrinə uymayacaqsınız, baş əymayacaqsınız. İndi görürsünüz ki, düşmən gəlir neyini? Deyir ki, təzi tələbsən. Yox, mən təzi tələb deyirəm. Və mən təzi tələbəm. Nə iradı var? Geçən 100 ildə, 79 ildə 150 dənə məmləkət müstəqil olubdur. Bu məmləkətlər, o birisi məmləkətlərdən qabaqdan var idi, onları təcviyə eləyiblər müstəqil olublar. Bu hüquqdur, qanundur. Dünən dedim, ha, haqq. Haqq budur. O zaman ki, sən gücləndin, onda bir qanun yazarsan, onu sazimani millərlə də qəbul edətdirərsən, gedərsən, orası 151-ci məmləkət, 152-ci, 153-ci, 153-ci, 200, 300, 400 məmləkət çıxacaqdır. Yəni, gələn 20 ildə, 30 ildə mümkündür ki, yer kürəsində 500 dənə məmləkət olsun. Heç də irada əsla və əbəda yoxdur. Millətlər gəlsinlər, müstəqil olsunlar. Məsələn, nə işqalı vardı ki, Qəşqayistan müstəqil olan, Bəxtiyari müstəqil olan, Əl-Əhvaz müstəqil olan, Bəlutistan müstəqil olan, Cilan müstəqil olan, Mazəndiran müstəqil olan, Türkəmən müstəqil olan, Azərbaycan türkləri müstəqil olan, Kürtlər məsələn müstəqil olan. Məsələn, nə irad var? İttifaqa sülhə qazınar. Rəqabət çoxalar, rifah çoxalar. Hər kəs öz vətəninin, öz toprağının gücü ilə, beyninin gücü ilə, qolunun gücü ilə vətəninin və millətinin rifahı üçün çalışmağa çalışır. Vətəninin abadlığı üçün, millətinin rifahı üçün çalışmağa çalışır. İndi düşmən bir dənə hilə götürür. Deyir ki, bunlar Azərbaycançılıq elirlər, bunlar millətçılıq elirlər. Torpaqçılıq elirlər, vətənçılıq elirlər. Bunları bir ad qoyaq ki, bunlara yaxınlaşmasınlar türklər, azərbaycanlılar. Farslaşmış insanlar bunlara yaxınlaşmasınlar. Çünki İran keçən 6 nəslidə bir çox türkü, o cümlədə məni, farslaşdırmışdı. Biz özümüzü İranlaşdırmışdıq. Yəni, onlar bizi dərsdə, danışqaqda, uşaqlıqdan da, imbiyacan, danışqaqda, iş yerində biz İrançı olmasaydıq işə almırdılar. Biz Farsçı olmasaydıq işə almırdılar. Onun üçün hamımız məcburduq ki, Farsçı, İrançı olaq. Ya da ki, özümüzün eşiqdə bir işimiz, düşanımız ola dövlətə, ya dövlət sisteminə əsla və əbəda ilgimiz olmaya. Məsələn, adam mexənikdir, adam maşın safqarıdır, adam ilməkçidir. Bu dövlətə bağlı deyil. Bu ola bilirdi ki, dilin də qorusun, şeyin də qorusun, fikrin də qorusun, düşüncəsini də qorusun. Amma olmurdu. Çünki məsələn, bir çox şeyi vermirdi dövlət. Adam məsələn, kətlərdən hamı bağlı deyildi dövlətə. Amma dövlət bir iş gördü ki, Azərbaycanın kətləri 2 ilin içində, 3 ilin içində boşaldı. İndi gəlir neyini? Sənə deyir ki, pantürkist. Pantürkist deyəndə nə olur? Sən deyirsən ki, vay dədə nənə. Dövlət gəldi, bunlara ad qoydu. Hər kəsə ad qoysa tutur, aparır zindana, dadqaha aparır, bunları şikəncə eləyə bilər, bunları öldürə bilər, bunları uzun zindana verə bilər, az zindana verə bilər. Yox, mən bunlardan qorxuram, olmaz. Pantürk nə deməkdir? Nədən siz bizi qorxutmaq istəyirlər? Niyə bizi qorxutmaq istəyirlər? Əvvəl bu iki deyir ki, ağa, pantürk. Ya İnsaf Əli, Hidayət pantürkdür, mən pantürkəm. İftixardır mənə. Mənə iftixardır ki, pan-türkəm. Mən pan-fars deyiləm. Mən pan-iranist deyiləm. Mən pan-azərbaycanım. Mən pan-türkəm. Mən pan-türküstanım. Mən pan-türk birliyiyəm. Bu mənim iftixarımdır. İftixarımdır ki, pan-amerikan deyiləm. Pan-rus deyiləm. Pan-komunist deyiləm. Pan-fulan deyiləm. Pan-bəhman deyiləm. Pan-fars deyiləm. Mən pan
Türkəm. Bu mənim iftixarımdır. Düşmən əgər deyir ki, bu pisdir, bilin ki, düzdür. Düz yoldasınız. Çünki düşmən sizi qərələğa başlasa, iddiam vursa, bilin ki, ora düşmənin əsli qoxduğu yerdir. Pan-türkizm oradır ki, oradan düşmən qorxur. Niyə? Çünki sən deyirsən ki, mənim dilim türkdür. Mənim tariximdə türk hakimiyyəti olubdur. Mənim hakimiyyəti millim olubdur, türk hakimiyyəti millim olubdur. Mənim fars hakimiyyəti millim olmayıbdır. Biz bir böyük millət yox. Çindən tutmuş ta buracan dünyanın ən böyük məmləkəti yox. Biz əgər birləşsək türklər, Amerikadan böyük bir nüfusumuz var. Amerikadan böyük bir iqtisadımız var. Amerikadan çox bizim neftimiz, qazımız, mədənlərimiz, sularımız, şirin sularımız, ondan sonra dənizlərimiz, filanımız var. Niyə biz məsələn bu gücü olmayaq? Niyə biz o qədər güclənmiyoruz? İndi Amerika niyə Çindən qorxur? Çünki deyir, Çin əvvələn torpağı yekədi. İkinci 1 milyard 600 min adam vardı. Bunların hərəsi gündə 1 dolar versə, buranın gündə fəqət 1 dolar maliyyət versə, o halda ki, Çin dünyaya indi gündə milyardlar dolar gündə, milyardlar dolar, məsələn gündə bəlkə 5 milyard dolar, 10 milyard dolar mal sadir edir, mal göndərir. Buradan maliyyət verir, maliyyət toplur, vergi alır. Vergi nə qədər olur? Məsələn, deyək ki, %5 olsa belə, 5 milyard göndərir ki, gündə filan qədər bunun maliyyatıdır. Hər adam da ki, Çində yaşır, gündə 1 dolar maliyyat versə, gündə 1 milyard 600 milyon tümən şeydir bunun büdcəsidir, şeydir, əli gələn vergisidir. Fəqət adamların yediklarından, içdiklarından, indi bunların iqtisadi işlərindən görür nə qədər buradan dövlət güclənəcəkdir. Təbii ki, Amerika gücü buna zoru çatmaz. Amerikanın gücü əsla və əbəda buna çatmaz. Heç yerin gücü çatmaz. Bu millət əgər rifaha çatsa, heç kəs deməz mən Amerikaya pənahənd olum. Hamı Çinə pənahənd olur. Çünki kafidir ki, Çində biraz rifah çoxala. Rifah çoxalandan sonra dünyanın güc dəngəsi Çinin nəfinə gedər. Ondan sonra bu gələr ki, pəs bu iki dünyada deyirlər insan doğmayın, filan eləməyin. Bu buna görədir ki, siz o dəngəni vurmayasınız bir-birinə. Yoxsa dəncəni vursaz bir-birinə insanlar gələcəklər, işləyəcəklər. O Mao'nun bir sözü var, deyirdi ki, bir müddət bunun qabağını aldılar əlbəttə. Mao bunu dedi, biraz üstündə işlədi, sonra özü də gəldi, bunun qabağını aldı. Dedi ki, insan o zaman ki, dünyaya gəlir, bir ağızla, iki əli ilə gəlir işləyə, bir ağzı doldurur. Bir əli ilə ağzını doldursa, bir əli ilə topluma verəcək. Bəs qoyun uşağı olsun. Amma bir azdan sonra o qət cəmiyyət çox idi ki, gördülər onların çörəyin yetirəmirlər. Çünki Çin fəqir idi. Bu ingilislər Çini elə fəqir eləmişdilər, elə fəqir eləmişdilər ki, adamlar it saxlırdılar, deyirlər, ili itə yemək vermiyoruz, iti ötürürük çölə, o gedir çöldə hər nə yesə yiyir, amma biz ac olanda onu kəsirik, yiyirik. Bu, əlbəttə, rejim, qəza, yemək rejimi, yemək sistemi hər millətin tarixinə, coğrafiyasına bağlıdır. Allah görsətməsin, İslamda da var, əgər aclıq düşsə, elə aclıq ola, doğuz yemək ki, heç adam adamın ətin yiyir. İslamda həlaldir. Çünki o qədər bir pis aclıq düşə ki, bu vəziyyətdə olar. Onun üçün dünyanın hər yerində belədir, dostlar. İndi, biz nəyin əməliyik dostlar? Biz gəlib deməliyik ki, mən pan türkəm. Pan nə deməkdir? Panın ingiliscə mənası tavan. Tavanı qoyursa, odun üstündə qızışır ha. O tava yemək bişirir. Ona deyirlər tava pan. O nə deməkdir? O deməkdir ki, onu bir dana bir şeylə onun arasında, bişmağın arasında bir dana mani idi. Odun üstünə, məsələn, toyuğu düz qoyanmırıq. Amma qoyuq tavaya, yağ da tökürük, orada bişiririk. Bu bir dana zərf idi, bir qabdır. Bu qabın içində hər nə bişirirsən, bişir. Tavadır, yox da bunu. İndi bu nə deməkdir? Pan demək, yəni bu ki, siz bir şeyi sevirsiniz. Bir şeyi o qədər sevirsiniz ki,
Onun olması üçün, ona əl tapmaq üçün, ona yetişmək üçün canınızdan, malınızdan, ruhunuzdan, ailənizdən keçirsiniz. Bir dənə qıza aşıqsınız. Bir dənə qız sizə aşıqdır. Bir qız bir adama aşıqdır. Bir xanım ki əri var, bir dənə ayrı kişi ərkək ki onun da xanımısı var, aşıqdır. Bir ərkək ki xanımısı var, mümkündür bir ayrı xanıma ki əri var, aşıq ola. Amma bunlar bir-birinə pan olarlar. Pan yəni aşıq olarlar. O qədər aşıq olar ki, deyək ki, mən bu xiyanətə əl vuracağam. Ya mən boşanacağam, gedəcəyəm onunla evlə. Risk eləmək. Biri də riskləri qəbul eləmək. Pan bu deməkdir. Risk nə deməkdir? Pantürk nə deməkdir? Pantürk deməkdir ki, mən bir neçə şeyə inanıram. Nədir? Mən türkəm, Azərbaycan türklər vətənidir. İran Azərbaycanın bir parçası idi. Amma ingilislərin əli ilə istimar olubdu, müstəmirə olubdu, farsların idarəçiliyinə verilibdi. Bu günləri biz İranda, biz türklər İranın hər yerində olursaq olaq, farsların müstəmirəsiyik. Farslar bizi sümürürlər. Bizim iqtisadımızı, bizim suyumuzu, bizim mədənlərimizi, bizim bu günləri xəbərdə dostlar yayıblar, sağ olsunlar, var olsunlar, hər kəs bu sənədi verib eşiyə. Tikabın imam cüməsi 50 milyon pul alıbdı, diqqət buyurun. 50 milyona özün satıbdı. O mədən ki var, Zərşuran da nədir? Tikabda. Oranın sahibləri gəliblər, bunu 50 milyon tümən, bir az da ayrı bir rüşvət veriblər. Hər adına versələr, bu alıbdı. Deyiblər ki, Hacı Ağa, sən bir elə ki, bu tikablılar, bu kətlilər ki, namaz qılırlar, sənə inanırlar. Bunlar sakit olsunlar, gəlib etiraz eləməsinlər. Biz o mədəni qoymurlar çıxadaq, yolumuzu kəsirlər, işləmirlər falan, bunlar işləsinlər bizə. İmam Cümə də 50 milyonu alıbdı, Nuşican eləyibdi, gedib orada millətə deyibdi ki, ağa, bu elədir, belədir, falan da səs salmayın. Diqqət buyurursunuz, mədəni beləsi talarlar, milləti beləsi talarlar. Misi süngünü buradan aparır, ora, burada Urmu gölün qurudur, orada ummandan ora su çəkir, İsfahana. Bu nə deməkdir? Bu deməkdir ki, biz bir dana bir sistem ilə üzrük ki, bu bizi somurur. Biz buna müxalifuq. Müxalifuq demək nə mənə? Yəni, mən türkçüyəm, mən azərbaycançıyəm, mən millətçiyəm. Mən yəni Azərbaycan milləti, mən Qəşqay milləti, mən Türkmən milləti və bu arada hansı türkçü yaşır bu torpaqda, mən onların tərəfdarıyam, mən onların aşiqiyam, mən onların milli mənfəətləri üçün, onların sümürgə olmaması üçün, onların torpaqları üçün, onların suları üçün, onların yemaqları üçün, onların giymaqları üçün, onların mədrəsələri üçün, onlar təhqir olmasın deyə, onlara tohin olmasın deyə, onların radiosu olsun, onların televizyonu olsun, onların ruznamələri, məcəllələri, radio televizyonları olsun, mahvarələri olsun, onların işləri olsun, gəlirləri olsun, rahat yaşasınlar deyə mən hazirəm canım qurban eləyə. Bu olur. Bax, can qurban mərhələsinə gəlməsə, mal qurban mərhələsinə gəlməsə pan deyil. Pan nədir? Pan o vətən üçün, o millət üçün canından, malından, belə namusundan keçəcəkdir. Yəni, əgər bir nəfər deyək ki, mən Azərbaycançıyam, amma mən zindana getmək istəmirəm. Əlbət, bağışlayın. Əlbəttə ki, mübarizə iki cürədir. Bir vardır ki, canımızla mübarizə edirik düşməninlə, düşməni sındırmağa. Onun millətin içində, dünya içində abrısını aparmağa çalışır. Bu nədir? Bu düşmən içəridə savaşıram. O da gəlir, məni tutur, aparır zindana. Mən də zindanda başardığım qədər bundan savaşıram. Aclıq edirəm, bunu dünyaya yayıram, filan bəhman. Onun abrısını aparıram. Ona dünya bilir ki, mən burada bir şey istirəm ki, aclığa girmişəm. Oruç tutmuşam məsələ. Oruçluq da ilk oruçdan. Mən də deyir, oruçluqda da mən oruç tutmuram. Mən indi feylən şeyə tuturam. Mən rejimə etiraz edirəm. Mən farslara etiraz üçün girmişəm bu meydana. Bilirsiniz dostlar, bu mübarizəni bir də ki, bu dedi, yaxşı, yox, mən canımla mübarizə eləməyəcəm, mən silahla mübarizə eləyəcəm. Yəni, düşmənə zorum çatmır, canımla mübarizə eləyirəm, ruhumla mübarizə eləyirəm. Amma bir də bax, deyirəm,
ki, yox, onun silahı var, mən də silah götürürəm. Gedəm, mən də onu öldürürəm. O məni öldürsə, mən də onu öldürəcəm. Bəzi dostlar danışırlar, təliyə düşürlər, deyir ki, a, məsələn, gedib sərbazı filan yerdə öldürmək nə dərdə deyir. Ya filan kələntərdə filan kəsi vurmaq, ya filan pastarı vurmaq nə dərdə deyir. Heç sot dərdə dəyməsə də bu dərdə deyir ki, o məni vuranda mən də onu vururam. Xameneyi məni vurmur ki, mən də Xameneyini vuram. Rəis cümhur məni vurmur ki, kabinə məni vurmur ki, mən də onu vuram. Kabinəni mən görmürəm, onlar tüfək götürüb üstümüzə çıxmırlar. Biz gördüyümüz adam onların əlləridir. Xameneyi oturub orada, pastarlar onun əlləri barmaqlarıdır. Uzaldır, bəsicilər onun əli barmağıdır. İttilat onun əli barmağıdır. Dadıqan qaziləri, hakimlər, zindanda zindanbanlar onun əlləridir. Bu əlləri mən kəsməyə məcbur. Hə, bir gün ora zorum o qədər ola ki, eləyə biləm, gedəm onun kaxın vuram, Xameneyin evin dağıdam, yaşadığı beyti dağıdam. Tamam, o da bir ayrı bir şeydir. Yəni, o əladır. Amma indi feylən biz savaşanda Xameneyi özü gəlib bizi qapıdan tutub aparmır zindana. Məmurların göndərir. Mən də kimlə savaşıram? Məmurlarım. Savaşın qaydası belədir, təəssüfən. Yəni, bəzən başda oturanlar gizli tuturlar, ziddi silah maşınlarından gedirlər, gəlirlər, özlərinin yanlarında bir, məsələn, Xameneyin bir ləşkəri var. İstəyir ki, də piyada çıxsın, məsələn, bir zaman çıxırdı Cəmşidiyyə dağlarına, o şeydə dağlara çıxırdı. Tamam görürdünüz ki, dağda bu günləri adam çoxdur. Hamısı da sport paltarı giyiblər, vərziş paltarı giyiblər, dağ paltarı giyiblər. Gedirlər, gəlirlər, qız, arvad, gəlin, nə bilim, adamlı ərkəklər, dodal doludur. Ola, nə xəbərdir? Bir onu gördünüz ki, məsələn, hə, Xameneyi buradan keçirmiş bunları, bunu, bunlar dağlara çıxıblar, dolanırlar ki, birdən filan daşın yanında bir nəfər yatar, biz bilməli, Xameneyini oradan vurarlar. Yəni, birdən, məsələn, 3000 nəfər o dağda o gün dolanırdı, fəqət bu ki, Xameneyi çıxıbdır, bir saat dağa çıxacaq, yenə çıxıb. 3000 nəfər. Üç min nəfərə hüquq verildi ki, bunu fəqət bir saat qorusun. Amma lazım dolanda o 3000 nəfəri göndərir, o 3000 nəfəri yox, İranda 600 min nəfər onun əli var. Onları göndərir, deyir ki, nə filan yerdə filan öldür. İndi bir tanda Azərbaycanda dursa, onlardan öldürsə, bəzilərin səsi çıxır ki, bizim şəhidimiz var. Azərbaycanların hamısı şəhid olmaz, Türkün hamısı şəhid olmaz. Əgər Türk, Azərbaycanın və Türklərin və azadlıq, istiqlal istəyənlərin ziddinə çalışırsa, tutursa, zindana salırsa, ya onların üstə güllə açırsa, onları yaralırsa, onları öldürürsə, o Türk deyil daha. O düşməndir. Türkün düşmənidir. Və biz millət olaraq onu vurmalıyıq, onu öldürməliyik, onu şəhid demək haqqımız yoxdur öləndən sonra. Necə ki, Türkün şəhidi? Çün Türk doğubdur bunu, bəs bu şey. Yox, Türk əgər, nənəsi Türk ola, dədəsi Türk ola, özü Türk ola, amma gedə düşmənin ixtiyarında ola, o Türk deyil daha. Mən bizim kətdən bir dənə oğlan getdi sərbaz, elə indi yavaş yavaş yerim qutarıbdır ya da qutarmaq ərəfəsindədir. Dedim ki, oğlum, qaç keçcinə, sərbazlıq eləmə. Özdə vermişlər Kürdistan tərəflərini. Dedim, oğlum, qaç keçcinə, sərbazlıq eləmə. Sən İrana sərbazlıq edirsən, bizə sərbazlıq eləmirsən. Səni öldürsələr, hədərə gedəcəksən. Bizim nəzərimizdə şəhid deyilsən sən. Bizim nəzərimizdə sən düşmənin ordusunda işlirsən, cinayətkarsan. Bizim üzümüzə, azadlıq istəyən üstünə güllə açırsan, sən cinayətkarsan. İndi mən pantürkəm. Biz pantürk olmalıyıq. Çünki pantürk dedik ki, vətənin sevir, millətin sevir, millətinin mənafiyin sevir, mədənlərin sevir, rifahın sevir, gələcəğin sevir, onun üçün çalışır, istəyir o sümürcəlikdən qutarsın və bunun üçün sərmayəsin tamam var yoxun qoyur bu yola. Pantürk budur. Bunu çalışır İran dövləti sizin gözünüzdə, bizim gözümüzdə pis görsətsin. Ay Pantürk, hər kəs də bunu eşitməyib dedi və Pantürk bir indi, məsələn, ittihamdır. Qorxaqlar bu ittihamı qəbul edənlər. Qorxaqlar bu ittihamı qəbul edənlər, bu ittihamı da boyun əsərlər, hə, yox, mən Pantürk deyirəm, onlar Pantürk bilər. Bir iddə Pantürklər. Oğlum,
Ben bu günler içinde bir haber yaydım ile aslında bir yerde geldi. Bu şeyde gelmişti. Bir nefer İran televizyonda danışır bir ama bu milletin ele bir yere getirmişsiniz ki %60'ı bu memleketten kaçmak istir. Onun mənası nədir? Yəni ki, 160-ı heç olmasa bu məmləkətdə İran dövləti və Fars sistemi qəbul eləmir. Yəni ki, bunlar istiqlal istəyirlər. Bunun bir ayrı mənası budur. O sözü biz öz düşüncəmizə, baxın, milli düşüncənin haqqında gərək danışaq bir gün. Milli düşüncə nədir? Milli düşüncə budur ki, hər sözü ki, eşidirsiniz, hər bir elmi oxuyursunuz, hər bir kitab oxuyursunuz, hər bir xəbər oxuyursunuz, onu nə cür mən bunu milli düşünsən bizim nəfimizədir düşünəsin. Qacarlarda şah məclisi bağladı topa. Bunu nə cür milli düşünsək bizim nəfimizədir. Mən bunu bir 2-3 il bundan qabaq milli düşünməyə başladım. Hətta bəlkə bir 2009-da, 2008-də Qacarlı hər kəsi tanıdım. Fars medialarında çalışan, çalışmayan. O zaman da mən Fars mediasında çalışırdım çox. Götdüm hamısına e-mail yazdım. Qacarlardan rəf'i ittiham etmək üçün, onların abrılarını geri almaq üçün, onlardan üzr istəmək üçün gəlin əl-ələ verək, işləyək. Bir dəst sən bu naməni, bu e-maili gördürsən cavab vermədilər. Bir dəst cavab verilir, biz bu bizim bir şeyə qatma. Biz siyasi deyil. Amma o adam ki, deyir, bu məni bura qatma, o siyasidir. O siyasi hesab saldı, dedi, məni bura qatma. Siyasi hesab saldı. Amma sonra gördük ki, yaxşı, bu şah, və son, mən təqribən bir ay bundan qabaq, bir dənə sənət gördüm, bir ayın içində. Bir ay qabaq da deyil, bir ayın içində bir dənə sənət gördüm, bir nəfər danışır, deyir ki, ağa, axı şey vurmayıbdı ki, hətta bəlkə bunu dünən gecə də oxudum. Bəlkə dünən gecə oxumuşam. Şey deyir ki, Qacar Şahı məclisi vursun deməyiblər. Deməyiblər, əmir verməyiblər. Məclisin dövrəsini ki, səngər bağlamışdılar, nümayəndələr, farsçılar, irançılar. Framason sistemi, ingilis məmurları, pul alırdılar ingilisdən, sifarətindən. Orada hərəsinin 50 dona, 100 dona tüfəkçisi var idi. Adilə tarixdə yazıb tüfəkçi daha. Yəni əllərində hərənin 100 nəfər var, onun əlində silahı var, belli də doludur füşəncilə, navarı dönüyüb dolasına, xiyabanda dolanır, istədiyini də terror edir. Bir no, kodita. Kodita. Rəsmi dövlətin əleyhinə məclisdə kodita edirlər. Şahı 2 dəfə terror edir. Şahın adamları yaralanır, ölür, şəhid olurlar. Türk şahını. Amma şah demir, o Ruslu da, Rus bilirsiniz, Framason, Framasoneri fəqət ingilislər deyil, fəqət almanlar deyil, fəqət fransalı, fəqət amerikalılar deyil. Məsihiyyət dünyasının, ki Rus da onlardan bir parçasıdır, bir silahıdır, siyasi silahıdır. Ki bu insanları alır ixtiyarına. Pulları da var. Pul da verirlər. Çox bir az həzinənin biri də insanları siz zehnin alsanız əlizə, onları da xüsusən quruh-i mərcə. Quruh-i mərcə kimlərdə olar ki, danışqahda, ya məsələn bunlara kimi mənbərdə, ya bəzi bazarda, o bəzi qrupları onlardan gedirlər məşvərət istəyirlər. Onların sözləri yetərlidir. Bunları alırlar əllərinə, bunların əlinə getirir. Siz məşrutədə görürsünüz ki, Rus framasonlarına İngiliz, Fransa, Alman framasonları, Amerika framasonları İranda çalışırlar. Məsihiyyət bunları bir-birinə bağlar. Görürsünüz ki, Rusiyədən, o zamanki Rusiyədən, məşrutdan qabaqçı, Lenindən qabaqçı Rusiyədən bir də mücahid gəlir. Mücahid adı ilə gəlirlər İranda Qacar dövlətini yıxmağa. Osmanlıya gedirlər, Osmanlı dövlətini yıxmağa. Yəni, hər iki tərəfdən, fərq eləməz, Rus olsun, Alman olsun, İngilis olsun, Fransalı olsun. Amma bu framasonlar məmuriyyətləri vardı. Freemason. Bunların məmuriyyətləri vardı, bunlar gəlirlər ki, bunu yıxalar. Bu, hakimiyyəti yıxalar. Həmanlardan biri də Lyakhovdur. Biri də həman adamdır ki, gedir, Məhəmməd Əli Şahı terror edir. Türkdür, Qafqazdan gəlir. Amma Rus
ordusunun mütərcimidir məsələn. Bunlar hamısı framasondurlar. Biz framason deyəndə fəqət bir başa Avropa qərbi batının gün batandakı batılı məmləkətlərin Məsihi məmləkətlərin framasonları var. Yox, Rusların da eyni framasonları var. Məsihiyyət dünyasının framasonu var. Məsihiyyət dünyası bölünübdür Fransaya, Almana, Rusa, İngilisə, nə bilim, Hollanda, Danmarka, Belçika, Suedə, Suisə, nə bilim, oya, buya, İngilistana, filana, bunlara bölünüblər. Amma hamısının bir lideri var, bir mərkəzi var, Məsihiyyətdir. Məsihiyyət onların hamısını bağlır bir. İçlərində güc savaşı var. Amma bu savaş güc savaşıdır. Din savaşı deyil. Dinə çevirməyiblər. Ukrayna Rusiyanın savaşı din savaşı deyil. Torpaq savaşı, güc savaşı. Torpaq Ukrayna istir torpağını saxlasın, o da deyir mən gücləm istəyirəm bu torpaqları alam qatam özüm. Hər yerə zor çatıb eləyibdir. Gedib Gürcüstan alıbdır, gedib filan yeri alıbdır, Bəhman yeri alıbdır. Zor deyir, zorun vardır. Çıxa bilirsən qabağıma, çıx ki nə. Çıxamırsan təslim olur. İndi dostlar, biz pan olmalı yox, pandan difa eləməli yox. Ələnən deməli yox, biz panuq. Biz pan türküq. Biz pan Azərbaycanuq. Biz pan türk dili yox. Biz pan Azərbaycan mədənlərinin panı yox. Pan neynər? Ha, onu deyirdim. Pan düşünəcəksən o məclisə topaltdı. Sonra bir sənət gördüm ki, orada deyir ki, Şah Bulyakov'u çağırıb deyirdi ki, o məclisə topa attın, o məclisə atmadın, onu mənə meybim attı. Məclisə bir dana top deyirlər, atıblar. Məclisə bir dana top gedibdir. Yəni, orada İran tarixində deyirlər ki, bombaran elədilər onunla, yəni topla vurdular. O tür bir şey yoxdur. Bir dana top Lyakov dəstur verib atıblar. Amma o Lyakov Rus məmurudur. Bu deyil ki, üçün gəlib Qacar dövlətinin istihdamındadır, pəs Rus məmuru deyil. İttifaqan üçün Rus dövləti onu veribdi, bəllidir ki, bu onlara bağlıdır. Bəlkə Rus dövləti verməsəydi, xüsus olsaydı, heç bağlamazdı. Şahın, Qacar şahının sözünə baxar. Siz milli düşünəndə onu milli düşünərsiniz. Deyərsiniz, onu təbrəhə edərsiniz. Deyərsiniz ki, Qacar şahı bu işi görə bilməz. Bu işi bu dəlilə görür. Kodit edirlər, kodit qabağında dururdu. Dövləti qoymayıb yıxa, məşrutəni qoymayıblər yıxalar. Sonra ki, görürük, necə ki, görürük, sonra ki, dövləti yıxırlar, farslar, məşrutə də gedir, demokrasi də gedir, azadlıq da gedir, mətbuat da gedir, hizblər də gedir, hamısı yıxışır, nə mənə ki, məşrutə gətirmişdi, hamısı yıxışır, gedir. Hər kəs Rıza Şahın istir danışdın, gəlirdi ki, Rıza Şah, məsələn, xədəmat eləmişdi, ya xiyanət eləmişdi, xiyanətlər də buydu ki, məsələn, bir belə kəndi almışdı, bir belə pul toplamışdı, filan baxma. Xeyr, Rıza Şahın, onlar xiyanət deyil. Xiyanət, mali xiyanət o qədər önəm daşımır. İndi bunlar ki, gündə ixtilas edirlər, bu ixtilaslar ondan çoxdur. Amma o zərəli vurmur. Niyə? Çünki bu ixtilaslar fəqət mali ixtilasdır. Mal gələr yerinə doldurar. Amma azadlıq keçsə, bir nəsli orada düzəlmişdi, ziyalı nəsli. Biz ziyalı deyirik, xasda Roşənfiş deyirlər. Ərəbcə sözdür ziyalı. Ziyalı nəsli düzəlmişdi. Bu ziyalı nəsli bir 40 il, 50 il çəkmişdi yetişər. Bunların bir təcrübələri var idi ki, yeni nəslə yetişdirirlər, müntəqil edirlər. Rıza Şah gəldi, bunları öldürdü. Yəni, farsı deyirlər, zayişi, baztolidir Roşənfikri. Əslən bu bir sistem ki, yaranmışdı ki, doğalar hər nəsli, gələnki nəslinin ziyalıların doğsun, o kəsildi. Ondan sonra bizim daha İranda Roşənfiç çıxmadı. İranda Roşənfiç nə deməkdir? Roşənfiç, yəni o adam ki, dövlətin əhdafının, armanlarının, amaçlarının xidmətindədir. Pan dövlətdir. Pan İran dövlətidir. Pan millət deyil. Pan millətlər deyil, pan hüquq deyil, pan topraq deyil, pan İran. Məsələn, bunlardan Ziba Kələmin sözlərinə baxmayın. Birinci adam ki, İran dövləti göndərib gedin şeyləri vurun, kürtləri. Ziba Kələm. Ziba
Kəlam gəlibdi, fərmandar olubdu, qətliam dəsturu verib. Amma indi özü danışan deyir ki, mən o zaman ya xatirəsində deyir ki, mən o zaman silah dedim mənə verməyin, mühafiz də mənə verməyin, mənə bir dənə Quran verin, bir dənə da Kürt dili kitabı verin, mən gedərəm orada bu işi görürəm. Yox, dedə, özür deyildi, sən gəldin orada adamı öldürdün. Ha, sən özün özü üçün öldürmədin, dəsturu verdin, o da tamam o güclərin hamısı sənin boynuna yazılır. O edamların, o şeylərin hamısı sənin boynuna yazılır. Filan kəs gəlib Azərbaycanda qətliam eləyibdi, sonra da deyibdi ki, təyyarə ilə biz onları da deyək, geçsin bombaran eləsin, onlar da qorxdular filan bəhmin. Tamam, bunu, bu qətliamdır, bunu kim boynuna yazılacaqdır? O adam ki, dəstur veribdir. O adam gəlib burada 4 nəfər eləyib, o da səhvindir. Onda səhmi var, amma o əsli adam odur ki, üstdən dəstur verib. Qatil odur. Dostlar, İran dövləti çalışır Azərbaycançı, Türkçü, millətçi, vətənçi, qəşqayçı, türkəmənçi bunlara ad qoysun, pis ad qoysun. Ya adları pis eləsin. Onları qərə vursun. Elə bir ki, deyir ki, məsələn, bunlar məsələn, şiə deyirlər, bunlar məsələn, dindən çıxıblar. Amma tüm görür ki, biz dinlə danışmırıq, din adı qoyanmır. Gəlirdi ki, bunlar pantürkdür. Pantürk bir dana rəmzidir. Yəni ki, bunlar düşməndir. Bunların fikri bizə çox xətərlidir. Bunların istəyi bizə çox xətərlidir. Əgər siz bunlara qoşursanız, bizi yıxarsınız. Buna görə ki, bunlara qoşulmayasınız, əvvəl sizi qorxutmağım gələk ki, siz də qorxmalısınız. Elə ki, qorxduz, ondan sonra mənim cibhəmdə olmalısınız ki, biz bu türkləri yıxaq, pantürkləri yıxaq. Hər kəs danışır, nümayəndələr gəlib rəy istəyəndə, yaşasın Azərbaycan, o gün birinin videosunu qoymuşlar. Yaşasın Azərbaycan belə də ha, böyük sözdür ha, bunu götürür. Elə ki, edib, məsələn, deyirdik, bu pantürküslər. Niyə? Çünki bu adamlar təhcə bundan qorxurlar, pantürküdən qorxurlar. Pantürk demək, yəni İran yıxılmağı demək. Və biz iftihar edirik ki, pantürküyük. Və gərək iftihar eləyək pantürkçü. Gərək bunu gizlətməyək. Gərək bunun üstünə yazaq. Bunu fərhəncə çevirək. Bunu düşüncəyə çevirək. Bunu yaşama çevirək. Adamlar özləri bir-birinə yetişsin ki, məsələn Türkiyədə pantürkə bir əlamət qoyublar. Nədir? Bir dana görüşmək əlamət qoyublar. İnsanlar öpüşməzlər, ərkəklər xüsusən, ərkəklər və pantürkçülər, arvad ola ya xanım, ağa ola, ərkək ola ya xanım ola, Türkiyədə pantürk türklər görüşməz, öpüşməzlər, üzr istəyirəm, görüşəndə öpüşməzlər. Gələrlər, qarınlarının burasını bir-birlərinə vurarlar, buynuzlar, buynuzlarlar bir-biri. Bu, bunların rəmzidir. Yəni, hər kəs bir-birinə başını vurdu, mən getmişdim Türkiyəyə, dostlar gəlmişdilər mənə görməyə, qucaqlaşdıq, başını gətirdi, mən dedim, öpüşəcək. Mən öpüşdüm, gördüm, o başını vurdu burama. Mən bu tərəfdən öpdüm, gördüm, o başını vurdu burama. Mən yavaş-yavaş sonra bildim ki, bu türkçülüğün fiziki, bədənsəl bir əlamətidir. O zaman ki, siz görüşürsünüz, əvəzin ki, öpərsiniz, bir-birizə demirsiniz, mən pantürkəm, yaşasın pantürk. Başını vurursa bura, mən pantürkəm, məsələ. Başınızı orada bir-birizə buradan toqquşmaqla, biz buna toqquşmaq deyirik, yavaş toqquşmaqla beyinlər, mənim beynim sənin beynimə taydır. Mən sənə tay düşünürəm, mən də sənə tay pantürkəm, mən də sənə tay panazərbaycansıyam, mən də sənə tay türk dünyasının birləşməğini istəyirəm, mən də sənə tay türk dünyasının rifahını, əmniyyətini istəyirəm, mən də sənə tay türk dünyasının istimardan, sümürcədən qutarmağını istəyirəm, mən də sənə tay türklərin daha çox güclü olmasını istəyirəm, iqtisadlarının güclü olmasın, gəlirlərinin çox olmasın, yaşamlarının qolay olmasın, rahat olmasını istəyirəm. Baxın, bir dənə başvurmaqla siz bir dənə əlamət çıxadırsınız. Bəzi millətdə gözəl bir iş görürlər, qruplar, mafiyalar, bir gözəl iş görürlər. Gəlirlər bir no uzuq, ya bir no sinə gülü, tərrahlıq edirlər. Bu adamlar rəstə ilə buna vururlar. Rəstə nə deməkdir? Yəni, məsələn, bir adam ki, məsələn, deyək ki, məsələn, deyək da, misal vururam. Kimi misal vururum ki, Həsən Dəmirçi rəhmətliq. Həsən Dəmirçi rəhmətliq mənim nəzərimə gəldi, inqilabdan türkçü. Mənim belə düşüncəm var. Çünki Həsən Dəmirçi rəhmətliq bizim o dediğim, dünənki dediğimda o dostumuzun, familimizin zərzəmisində divar, pəncərələri divar qoymuşdu, pərdə zadda tutmuşdu, oradan işıq-işıqə çıxmazdı, orada gəlib saz çalardı. Məsələn.
Ya Fulan aşıkçı diridi. Onu da demeyeyim adı. Dostlar özleri bilirler. Mesela bu Türkçülük. Mesela en büyük rütbe onundur. Mesela diyor ki onun burasında mesela bir dana lale olacak. Kırmızı lale. Bir dana ya iki dana yarpak. Yaşıl yarpak. Bu nedir? Yani bu en yukarı rütbedir. Bunlar yaşayacak filan kesti. Onun mesela burasında bir lale, bir yarpaklı olacak mesela. Bir tane yaşlı yarpak olacak. Ondan aşağı bir ayrısı vardı. Onun burasında lale olacak. Fakat lale yarpaksız. Ondan aşağı biri var. Onun burasında bir yalım lale olacak. Ondan aşağı gelir mesela düğmesine. Düğme. Düğmede mesela bir tane mesela diyelim bayrak olur. Kırmızı bayrak mesela diyelim ulduzuna ya ay ulduzuna ya ay ulduz mesela kılıncına mesela diyelim misal veriyorum. Sonra ondan bir tane aşağıda biri var. Üstten aşağıya geliyor da. Onun düğmesinde üst düğme ya baş düğme bunu düğmeliye ya düğmelemeye. Burada bir tane şey var. Fakat ay ulduz var. O kılıç gitti. Ondan bir tane aşağıda fakat ulduz var. Ay gitti. Şey var. Mesela ay gitti. Mesela ulduz var. Ondan aşağıda fakat kırmızı bayrak var. Ondan aşağıda gelir mesela kol düğmesine. Kol düğmesinde mesela diyelim bir tane kırmızı bayrak var. Onun yanında mesela bir tane lalenin bir yarpağı var. İkinci rütbesi. Ondan bir tane aşağı. Üzülsem burada terse dedim. Mesela burada bir tane bayrak var. En ordu kimi da. Bu derece ordu kimi olur. Burada bir tane sistem yaradırıq. İndi bunu ki deyirəm, bu bir tane mesela otağı fikrinin işidir. Ama ben burada dostlar bunlar bazen yadırgalamayayım. Ben 1360, 70, 2'de ya 73'te Ruznami Selam'da bir tane məqalə yazdım. Mən anam ki Rüstəm Qüvvət Pəhlivan. Orada geldim dedim ki ben toplumda ders okudum, danışçıydım, tuvalete zadı şeydir. Orada bizde, orada tuvalette yazılar yazılar falan. Ama bunlarda ben bir 200 dana o zaman slide eksi aldım. Bir de tahkik edildim. Geldim bunlar üstüne bir tane de məqalə yazdım. Danışqahda da bunun üstüne danıştım. Bir neçə nəfərin de tezine köməklik elədim bunlardan. Yani adamlar tembellikler. Ben bunları işlemiştim. Benim çepim, sas, onların cesine nümrə alsınlar. Mənə ne yapayım? Bir yol. Orada bir məqalə yazmıştım. Orada yazmıştım ki, əcəb bizim cavanlarımız. Onda mən İrançı fikrini yazmıştım. Yani bu iftihar eləməli deyil. Amma gələcəyi görməkdən danışıram sizə. Onda mən dedim ki, bizim İranda cavanlar, qızlı oğlanı üzdən gedirlər, batılılaşırlar, qərbiləşirlər. Qərbi danışırlar, qərbi giyinirlər, qərbi başlarını arayış edirlər. Bunları ittiham vurmaq gerekmez. Məsələn, o zaman tuturlar oğlanların başını cırxırlar, tükü uzun idi, ya burası məsələn vurmuşdu, ya pan deyirlər falan. Bunlara çox əcib pis adlar qoydular. Hamısı da çox pis ləqəblər verirdilər. Dövlət radio televizyonlarına bunlar həm cinsi bazdılar. İstirdi bunları adqa xalası, bunları desin ki, məsələn, bunlar pisdilər, bunları yaxınlaşmayın. Ya bunları pis eləsin, məsələn, bunları deyin, necə bizimlə mübarizə edir, pan türk pisdir. Onlara da məsələn deyirdi ki, bunlar həm cins bazdılar. Buna görə ki, məsələn, onları şeylə, silsin camiədə. Ama o türlü deyildi, o yüzden çox alırdı. Mən dedim ki, əvəzin ki, bu işi görəsiniz, gəlin. Siz gözəl Fars ərəb əlifbası ilə burada bir şeylər yazın, siz yazın. Siz tişört düzəldin, siz verin, bunları siz qoyun, qoyun bunları giysinlər. Əvəzin ki, de yaza yes, ne o, hiç bilmir dalısında ne yazıbdır, qabağında köynəyinin ne yazıbdır. Siz bunu öz fərhənizdə, kültürünüzdə yazın. Sonra da Günas TV-də bunun tayını düzəltdim ki, dostlara bir neçə cələsə gəldim, dedim ki, nədir bunları düzəldi. Məsələn, indi dedim. İndi də bunu deyirəm ki, bizim bir otağımız ola bilər, bir dənə dərəcə şeyliyə. Bunlar da mən gene danışaram. Həm masonların sisteminde bu var,
Həm mafiya sistemlərində bu var. Yəni siz hardan tanıyırsınız 4 dənə mason? Məsələn, bir dənə mason Amerikadan gəlib, bir dənə mason Fransadan gəlib, biri də İrandan gəlib, biri də Azərbaycandan gəlib, biri Türkiyədən gəlib, biri Ermənistandan, biri Rusiyadan, biri qəp falan yerdən. Bunlar nə üçün gəlirlər? Bir-birlərini tanırlar, bir-birlərin rütbələrini bilirlər. Bu üzüklər deyəcəm, burdan da keçir üzüyə. Üzüklər və bura düymə yaxacığı. Bunlardan bilirlər ki, məsələn bu adam ya başladı. O mən bunun yanında 4 qat durmalıyam, xəbərdar durmalıyam. Nə desə itaat etməliyəm. Öl ölə öldür öldürəcəm. Bu qədər silsilə mərtəb var burada. Bu cür dəyişdiyəsə məsəl silsilə mərtəb yoxdur. Hər yerdə ki rədiflər olmadı millət içində, o təşkilat rədifi olan millətə uduzar, qrupa uduzar. Ərtəş görürsünüz ki polis 110 nəfər polis bir qurdandır, bir qurhandır üzr istəyir, bir qurhandır 110 nəfər, 100 nəfər, 50 nəfər bir qurhandır. O qurhan üçün nəzmi var, üstə bəllidir ki, kim başladı onun altında belə-belə gəlir, yap axirəcan. Bunu bilir, bunu bildiği üçün o 110 nəfər üstdən dəstur gəlir. Xabardar, hamı düz durur. Acilo, nizam daldım. Məsələn, əqəb nizam desə, hamı əqəbdən nizam eləyəcək, daldan nizam eləyəcək. Ya məsələn, sağa dön, sola dön, hamı əmrinə. Hamı aşağıda da adamlar var, düşür rütbəsi var. Bu oyun deyil ki, mən ondan çox bilirəm, az bilirəm, savadım çox, şeyim çox. Yox, dərəcələr, bunu görsənirsən, dəstur aparacaqsan. Hər toplum, Azərbaycan toplumu, Türk toplumu da dərəcələr üzrünə getməlidir. Biz bunun üzrünə getməsək, sınar o. İndi, gəl, hələ bunları danışaq, oracaq. Burada məsələn bir dana bayraq düzəldiruq. Bu bayrağın üstündə bir ay var, bir ulduz var, bir dənə da məsələn yarpaq var, ya bir dənə qılıç var. Bu, o rədənin ən üstüdür. Ondan sonra bu məsələn qırış gedir, fəqət o şey qalır, aynan ulduz qalır. O gedir, məsələn bir dənə rədə aşağıya gəlir, məsələn fəqət orada ay qaldı, ulduz getdi. Bir dənə də aşağıya gəlir. Fəqət qırmızı bayraq qaldı. Tamam, bu da getdi. Ondan sonra gəlir üzüyə. Üzükdə də aynı bunlar var. Aynı bunlar ola bilər. Eyni elə dediğim bunlar, yap aşağısa. İndi nə olur? Ondan sonra. İndi deyək ki, Həsən Dəmirçi yap başladı. Məsələn, misal vururam. Məsələn, deyək ki, Flançes yap başladı. Onun laləsi buradadır. İki dənə yarpaq. Hətta, məsələn, nə deyərlər? Bir də xəbər, bu tərrahıdır. Bunu qoyduq bura. İndi, hamı bilir ki, bu adam gələndə tamam rədələr bilirlər. Bu başda gəlir, bunun yanında biz hörməti saxlayacaq. Onun yanında biz bir-birimizlə bəhsə girməyəcəyik. Onun sözlərinin ortasına girməyəcəyik. Onu saxlayacaq. Onun dəsturu bizə ərtəş kimidir. O bizim liderimizdir. Biz bunu dövlətə tanıtdırmırıq. Amma öz aramızda bunu bilirik. Ya məsələn, bu bir yerə gedirik, istəmirik bu bilinsin. Gəlirik məsələn, fəqət kəlləni vuranda məsələn, lider iki dənə kəllə vuracaq hər tərəfdə. Məsələn, biz buradan biləcəyik ki, məsələn, daha o birisilər biləcəklər. Aşağı təbəqələr gələcəklər, hər kəsə midalın vurubdur, ya düyməsin vurubdur, ya burada bayrağın burasında daşıyır, ya üzüyündə daşıyır. Bu bizi şey eləyəcək. Bir dənə bir otağı, fikir otağı istəyir, bunu düşünə, bu sistemi biz aramızda yaratmalıyıq. Bir dənə danışıcı ki, bu gün qoşulur, bir dənə il məhzələn, bir dənə kəpbaş, bir dənə başmaqçı, kəpbaş farsçadır. Başmaqçı, bir dənə dəmirçi, bir dənə bəqqal, bir dənə yazıcı, bir dənə karikatorçu, bir dənə ruznaməçi, bir dənə idarədə işləyən, bu gün Azərbaycan milli hərəkətinə qoşulur, istəyir ki, mən pantürkəm, bu deyəcək ki, mən elə bugün gəlmişəm milləti topa bağlamayacağım ki, siz nə görürsünüz, nə inirsiniz, nə işləyirsiniz, niyə işləmişsiniz? Mən əvvəl gələcəm burada bir dövrə görəm. Bir il, iki il, üç il, beş il işləyəm, əvvəl bura girəm, yap aşağıdan başlayam, üzüyün yap aşağısından başlayacağım. Hələ üzük mənə bir il verməyəcəklər, iki il mənə üzük verməyəcəklər, iki ildən sonra mənə bir üzük verəcəklər. Bu üzük fəqət bayraq olacaq, mən biləcəm ki, bura bu bayraq qırmızılıq fəqət Azərbaycan türklük əlamətidir. Elə 3 il, burada 2 il, 3 il bu qırmızı ilə işləyəcəm, bayraqla. 2 ildən sonra mənə bir dənə üzük verəcəklər, deyəcəklər. Bu nədir?
Bunun üstünde bir tane ay var. 5 yıl işleyenden sonra mənə bir üzü verəcəklər. Bunun üstünde bir ay var. Bayrağın üstünde bir tane daha ulduz var. 9 yıl işleyenden sonra mənə bir tane verəcəklər, görəcəklər. Mən gələcəyəm bura məsələ. 15 ildən sonra gələcəyəm düyməyə. 20 ildən sonra gələcəyəm bura. Mən buranı tamam dünyada. Necə danışqada, necə əvvəli ibtidaidən dərs oxursan, gedirsən diplomdan, lisansdan, foklisans, bunların hamısını zamanın içində gedirsən. Birdən-birə sən ibtidaidən, məsələn, ibtidai oxumamış gedmirsən danışqaya. Gedə bilməzsən. Çünki burdan ora çox şey öyrəşməlisən, gedəsən danışqaya. Zamanı qısalda bilərsən, ola bilər biri də cəsarətlər görsə də sən, biri də şücaətlər görsə də sən, sən məsələn birdən üzükdən gələsən, çıxasan məsələn düyməyə. Düymədən məsələn çıxasan bura. Burada məsələn gedəsən məsələn fəqət lalən ola. Məsələn deyirəm. Bir dənə bir cəsarətli, milli bir, məsələn bir dənə kitab çap edərsən, ciddi bir kitab yazarsan, bir təhqiq edərsən danışqahda ya şeydə, bir dənə ciddi bir elm yaradarsan, bir düşüncə yaradarsan, bir teori yaradarsan, məsələn deyirəm, döşdür al bayraq. Məsələn bunun üzüyü var idi dünəcən, üzükdən gələr çıxar düyməyə. Mücazat olanda da üstdəki səndən üstdəki səni mücazat eləyəndə bunu alar. Məsələn, düyməni çıxadar, deyər get bura. Ya get bura. Sən bilərsən ki, cəmiyyə bir sistem əsasında idarə olur. Ordu əsasında idarə olur. Biz türk tarixdə türklər xanımlı ərkəkli, qadınlı ərkəkli hamısı sistem silsilə mərativ üstündə gedirlər qabağa. Məsələn bu Ertuğrul yox. Osman diriliş, quruluş. Buna baxın. Görürsünüz ki, xanımlar da eyni rədi ilə gedirlər üstə. Orduda indi baxın xanımlar ki, istihdam olurlar. İran hətta polisində, hətta Ərdəşində, şah zamanı da var idi. Niru həvayisində baxırsınız, hamısında bir silsilə mərativ var. Müəllimlərin bir silsilə mərativi var, danışçının bir silsilə mərativi var. Birinci termin danışçısı birdən gedib 9-cu, 8-ci termə, 10-cu termə girə bilməz. Qoymazlar. İmtihanı keçənməsə sınar gələr dalıya təcdid olar, dubarədən o dərs oxumalı. Ya bir xilaf iş görə danışqadan kollən çıxadarlar. Ya ərteşdən kollən verərlər, dadqaha mühakimə edərlər, ərteşdən atarlar. Biz Güney Azərbaycanda silsilə mərativlənməli yox dostlar. Bilməli yox ki, Həsən bugün gəldi. Həsəni mən gətirmişəm. Mən Həsəndən biraz üstüyəm. Mənim məsələn üzüyüm var, Həsənin yoxdur. Həsən, sən bu üzüyü sənə bir gün verəcəyik, amma sən gərək burada 3 il işləyəsən, 2 il işləyəsən, 2 ilcən bu şeyləri öyrəşəcəksən, kitablar oxuyacaqsan, dil oxuyacaqsan, dil yazacaqsan, türkünü yazıb oxuyacaqsan, 4 dənə kitab oxuyacaqsan, bir dənə gedəcəksən, məsələn ideolojik mədrəsiyə gedəcəksən, cüzvələri oxuyacaqsan, bunlardan imtihan verəcəyik, alacaqsan, danışacaqsan, sonra mübarizə edəcəksən, sonra sən birdən getdin, məsələn, tutuldun, zindanda müqavimət elədin, lov vermədin adamları, ondan sonra bir məqalə yazdın, bu məqalədə bir taza fikir ürətdin, sənə birdən mümkün məndən yuxarı dərəcəni verirlər, sən məsələn gələsən, çıxasan bura. Mümkün 2 ildən sonra sən buradasın, amma hələ mən üzüklüyəm. Mütəvəccüh olduz dostlar, biz pantürklük silsilə mərativliqdir. Silsilə mərativliq bir ehtiram və hürmətdir, bir təcrübədir. Təcrübə elmidir dostlar. Təcrübə sadəcə yaşam deyil. Biz mal deyilik ki, biz insan olduğumuz üçün təcrübə elmidir. Biz təcrübə ilə yaşamışıq ki, bir dənə kitabın mücəvvizi nədir olur? Mümkündür bir dənə məsələn xanım qız, ya bir dənə oğlan dura gedə məsələn milli hərəkətə qoşulub. Məsələn bir dənə Tehranda bir qız var, cavan qız, türk kitabı satır. Getmiş Urmiyə utanırdı türk danışsın. Məsələn mən olsam buna üzük verirəm. Qırmızı üzük verirəm. Deyərəm ki, sən pantürksən. Sən bir gün kitab yazsan, bunun üstə bayraq gələcək. Kitabxana açsan, bunun üstünə, məsələn, ay ulduz gələcək. Bilirsiniz, yəni insanları daha çox təşviq eləmək üçün milliliğə
onları silsile mərtəbə soxmalıyıq. Biz silsile mərtəbi yaratmalıyıq. Hər məhəllədə özü yarada bilər. Hər şəhər özü yarada bilər. Məsələn, mən təəccüb edirəm. Məsələn, bunu biz Günas TV-də bəlkə 8 il bundan qabaq demişəm. 10 il bundan qabaq bu sistemi mən Günas TV-də demişəm. Bəlkə 2012-də, 2013-də bunu demişəm. Yox. Məsələn, Ərdəbildə, Xoyda, Səlmasda, nə bilim, hər yerdə desəz, Zəncanda, Tehranda, Kələcdə, Ərəkdə, Savədə, Şirazda, İsfahanda, Saridə, Qumda, Qaşanda, hər yerdə, hər yerdə, hər yerdə, Qəşqayistanda nədən biz bunu yaratdıq? Tanınan var, 4-5 dənə parti var. Əlbəttə partilərdə silsilə mərətib kamilən bəlli olur ki, silsilə mərətib nədir? Partilərdə özlərinin bir silsilə mərətibi vardı, o keçirdilir. Amma biz millət içində, fəallar içində bu sistemi yaratmalıq. Bizim içimizdə neçə şey adiləşməlidir. Məsələn, hamı üzüksü salsın. Hamı. Məsələn, hamı üzük salsın. Bu çox yaxşıdır. Çünki onda heç kəs deyə bilməz ki, bu üzük məsələn nədir? Məsələn, hamı bayraq, hamı qırmızı bayrağı salsın. Hamı. Hər kəs ki, milli hərəkətə girir, qırmızı bayrağı salsın. Onda məsələn, 100 min nəfər ki, bir şeyə, onda 100 mini də bilər ki, biz bu hərəkət deyik. Bizim burada bayraq, qırmızı bayrağımız var. Çünki sıfır odur da, yap sıfır əşağıda olan budur. Bundan əşağı əlbəttə tərəfdarlar ki, onlar gələ boşulmayıblar. Bu nə olar? Bu bizim üstə, hər kəs bu üzükləri salır, bunlar əmniyyət yaradır. Çünki hamının üzüyü var. Və biz bilirik ki, məsələn, filan kəs üzüyün salmayıb deyil, aləsini vurmuyor, amma bilirik ki, bu üstədir. Bu şəhərdə bu üstədir. Biz bunu, baxın, şəhərlərimizi heç olmasa rütbələndirməliyik. Ki, bilax, məsələn, bir günləri filan kəs dedi, çıxacaq şəhərə, bu üst rütbədən gəldi ya orta rütbədən gəldi. Çıxacaq Rahbi Malqa, çıxacaq Qələbabəkə. Burada o üstdən aşağıya gəlməlidir. Dəsturlar üstdən aşağıya gəlməlidir. Təkliflər, pişnahatlar aşağıdan üstə gedə bilər. Həmişə bu cür. Təklifi aşağıdan üstə yazırlar. Yap aşağı təbəqə deyər ki, mənim nəzərimə bu işi görək, göndərir üst təbəqəyə. Üst təbəqə oxuyar, onu deyər ki, okey, mən bunu göndərim üst təbəqəyə, ya bunu dəyişdirim, filan şeyi də əlavə eləyim, bunu silim, onu eləyim, bunu göndərim üstə. O birisi də, o birisi də, gələr üstə, üstə təslim tuturlar. Bu ordusal sistemdir, Türk sistemidir, tarixdə belədir, biz də bunu yaratmalıyıq. Yaratmasaq olmaz. Pan Türk çoxluğu da eyni bu cürdür. Yəni bir nəfər ki, bu günləri indi millətçiləşibdir. Bu cür deyil ki, bu adam indi millətçiləşibdir, tamam millətçilər də bundan himayət elədi, bu gəldi Türkiyəyə, Türkiyədən getdi Avropaya, getdi Amerikaya, gedən kimi Türkçülükdən çıxdı. Belə bir şey ola bilməz. Bunun sistem, mücazat sistemi də var. Bunların ölüm sistemi var. Siz məsələn, firamasona girənlər çıxa bilməzlər. Çıxanda ölərlər. Xiyanət eləsələr ölərlər. Çünki ora girəndə sənə deyirlər, bu usulları qəbul edir. Sən də bunu qəbul edir. Bilirsən ki, tamam, mən bundan çıxsam, öləcəqam. Ya girmirsən, ya da girəndə qəbul edirsən, mən burdan çıxmayacaqam. Çıxsam, desələr, özümü öldür, gedəcəqam, özümü öldürəm. Desələr, get filan yeri partda, gedəcəqam, partdadam. Desələr, get filan kəsi öldür, gedim, öldürəcəqam. Çünki, pan belə bir şeydir. Onlar ki, framasondular, bunlar pandılar. Bunların dini zadı, onlar hamısı milləti toğlamaq üçün. Bunlar İngilistanın və Məsihiyyətin panlarıdır. Məsihiyyət dünyasında ən yuxarıda olan deyir ki, məsələn, Qacar rejimi yıxılacaqdır, siz də gedin. O aşağı üstdəki gəlir, məsələn, İranın iki dana grand şeyi varmış, locası varmış. İki dana grandi, birinin, ikisinin də başında elə bir şey zahirən şey varmış, Türk varmış. Birinin başındakı bu Türk var imiş, nədə adı? O var imiş. İkincisi indi yadımda deyir. O da Türkdür fikirlərəm. Yox. Biri mutlaka Fransədə olubdu. Biri şeydə olubdu. İngilistanda. Giriblər Framason iliyə. Ərəb
dostlar, məni bu gün bu günləri ərəblərin şeyləridir, dostlar. Bunu da deyim bu tarax. Ərəblərin bu günləri 100 ildir elər ki, onların dövlətliyin farsları yıxıblar. Ya 79-cu ildir. Qoy görüm burada yazmışam mən. Dəvət eləmişlər, mən də gedim ora, amma mənim yerim onlara uzaq olduğu üçün gedə bilməyəcəm zahirən. Mən onlar Xəndranlığa da dəvət eləmişlər. Mən danış düşünürdüm ki, bir onların liderləri haqqındakı son dövlətləri idi. Onun haqqında bir Xəndranlıq edir. Mən təhqiq elədim ki, bu kimdir? Bunların son hakimləri kimdir? Şeyx Məhəmməd Xiyabani ilə də arası yaxşı imiş. Gördüm ki, bu framasonların içində ingilis mənbələrdə bunu nəbic edir. Bir də kəlli vurdum başıma. Ey dad, bizim başımıza nə gəlibdi? Bizə lider tikiblər, qəhrəman yaradıblar. Sonra da gəliblər. O qəhrəmana deyiblər ki, sən təzə bir qəhrəman gətir, çox bir Rıza Şahadın da qoyacaq yox. Sonra qoyacaqdılar adın Rıza Şah. İndi feylən Mirpəncidir. Sən ona təslim olmalısın. Bu da ona təslim olmalısın. Sən Tehrana getməlisən. Bu da gedir, minir cəmiyə, tuturlar, gətirirlər Tehrana. Tehranda da öldürürlər. Framasonlar öldürürlər. Framasonlar öldürürlər. Yəni, çox diqqətli olmalıyıq. İngilislər bizim bizə liderlər yaradıblar. Liderləri başımıza gətiriblər. Sonra framasonerinin və dünyanın o İngilis məsihiyyət dünyasının siyasəti dəyişibdir. Da mən Osmanlını yıxdım. Osmanlı dura bilməz. Osmanlının içindəki torpaqlardan 44 məmləkət düzəltdim. İranda, bugünkü İran, mən bugünkü İran adı, o məqtədə İran yoxdur. Qacar dövlətində fəqət öz adamlarımız, framasonlar idarə eləsələr yetər. Lazım deyil, onları yıxaq. Aradan aparaq. Yəni, böləx, orada 6 məmləkət düzəldik. Osmanlı yıxılmasıydı, Qacar özü ilə 6 məmləkət, 7 məmləkət olacaq. Yəni, indi ki, bəzi Avropalılar, Məsihi dünyası deyir ki, İran 6-7 məmləkətə bölünsün. Həmam tərhilərdir ki, o zaman var idi. Amma o zaman Məsihiyyət dünyası buraya yetişik, Osmanlı yıxıldı. Ən böyük xətər Osmanlı idi. İran heç vaxt xətər olmayıbdı. Məmaliki məhrusə xətər olmayıbdı şeyə. Məsihiyyət dünyasına, Osmanlı Məsihiyyət dünyasına xətər idi. Və bir də ki, türklər kollən dünyada, tüm dünyada türklər yaşayan yerlər müstəmir oldular. Da türkləri biz kontrol elədik, qutardırıq da, indi farsların əlinə verəndən sonra farslar da bunu idarə edəcəklər. Heç türklər bilməyəcəklər ki, farslar deyil onları idarə edən, onları biz idarə edirik, amma fars əlini idarə edirik. Onlar Nayrıhan dolanda hakim, siyasi hakimiyyətdən, İngilistandan Nayrıhan olmayacaqlar, Farslardan Nayrıhan olacaqlar. Hələ İngilistan Farslara, türklərə dost görünəcəkdi. O məqtədə türklər gəlib İngilistandan köməklik istəsələr, biz onlara köməklik veririk məsələn. Yenə öz əlimizdə saxlamaq üçün türkləri. Çünki çox yerdə İngilislər bu işi gördülər. Gəldilər, deyirlər ki, istiqlal istəyirsiniz, tamam gəlin, biz sizə istiqlal verək, ayrılmayın onu. İngilislər çox ağıllı millətlər, çox ağıllı. Uzun zamanın sıxarların, mənfəətlərin qısa zamanı qurbanlıq eləməzlər. Qısa zamanda 100 tüməni almağın yerinə onlar deyirlər ki, biz 10 tüməni alaq, amma uzun zaman alaq. 10 tüməni fayda götürək, amma əvəzin ki, 10 il 100 tüməni alaq, 10 dana 100 tüməni yerinə 1000 dana 10 tüməni alaq. İngilislər ağıllı siyasətdir. Onun üçün deyiblər ki, məsələn, Əl-Əhvazın hakimini götürsək, mən ona görə geçən ki, danışıqların birində dedim ki, Şeyx Məhəmməd Xiyabani mənim nəzərimdən dəllim yoxdur, mədrəkim yoxdur, sənədim yoxdur.
Heç yerdə də bunu oxumamışam. Tazaşdan mətbuatdan qeydən framason kitabların farsçası yazılıb da onları oxuyam. Tazaşdan qeydib framason kitabların dostlarımız alıblar orada burada. İngiliscəsini onların tapmalıyam ki, onlarda axtaran görəm ki, Şeyh Məhəmməd Xiyabani framasondur ya yox. Çünki biz tarixə milli mənafəyimizə baxmalıyıq. Mümkün de indi bir hadisə gedə biz bilmiyoruz ki, framasonlar ne edirlər. Çünki tarixin içində yox. Amma 100 il bundan qabağı baxıb tapa bilmiyoruz ki, məsələn, framason beləsə eləyib eləmir. Framasonların web saytları var. Toronto'da o şəhər o xiyabanda ki mən yaşırdım, o xiyabanda framasonların dəftərləri var. Saxtumandır, bir də şüşə saxtumandır. Şüşədir, göy şüşədən. Şüşədir belə saxtumandır. Hər kəs də keçib gedə bilər içinə. Dəyini bilmirəm haracan gedə bilərsiniz, onun içində kimləri görə bilərsiniz ya kimləri görə bilməsiniz, amma framasonun saxtumanı var. Mən çox balaca şəhərlərə də xanada getmişəm, framasonlar var. Saxtumanı var. Şəhərdə 3 təbəqə saxtuman deyə, 2 təbəqə saxtuman deyə. Üstündə qabağında ciddi yekə yazı ilə yazıb ki, bura framasonların, məsələn, bu şəhərdə saxtuma hər kəsidir. Yəni, cürsüzdür. Amma biz onların indi siyasətləri əl-an İranda nə aparırlar, kim onlar framason eləyiblər, kim framasondur, istəyirlər gətirələr iş üstə, nədir olacaqdır, onu bilmiruq. Amma bilirük ki, framasonlar heç məmləkət, İngiliz ya Məsihiyyət dünyası heç məmləkəti özünə buraxmır. Bunları bir alternativ qoyur. Məsələn, Rıza Şaha alternativ var idi, Məhəmməd Rıziyə də alternativ var idi. Əcəb o müsəddiq framason deyə yox. Soruşaq özümüzdə. Əcəb o müsəddiq framason deyə yox. Əcəb afılan kəs framason deyə yox. Xümeyni framason deyə yox. Deməyin ki, çünki məsələn şey, İngiliz mənabələrdə, bunu mən kimi geçən həftə axtarmışam, tapmışam deyirəm. O, nəməni Əfqanı var, hadi Seyyid Cəmaliddin Əsəd Abadi. Onlar bu İngiliz mənabələrdə framasonların web saytında, framasonların web saytında 3 nəfərin adı vardı İrandan ki, Lodz uzun başıdılar. Biri Seyyid Cəmaliddin Əsədabadiyə Əfqani yazıblar. Əfqanlı Seyyid Cəmal. Molladır, amma framasondur. Bir dənə Urmiyəli tarixçi vardı, Panfarsdır, amma yaxçı şeydir, yəni tarixçidir. Yaxçı, bu Fars televizyonlarında tarix deyirik. Çoxdan da tarix deyirik. Mən bunun 80 dana videosuna qulaq asmışam. Çox, bəlkə 80 dana çoxuna qulaq asmışam. Amma indi bir müddətdir qulaq asmamışam. Görmüş nə deyir. Bu, bunların tarix, İran tarixçi deyir, Səfəvilərdən başlayır. Ya başda Səfəvidən başlayır. Oradan başlayıb, daha gələ yetişə bura. Məsələn, fikrin 200 saat deyib buracan. Bu adam bir yerdə deyir ki, bir dana Şirazlı xanım var. O üstün aşmır ki, bu xanımın işi dəqiqə nədir? Deyir ki, o xanım biraz açıq işlər görür. Rəqqas xanası var. Məsələn, bir şey kazinosu var məsələn. Qumarxanada nə bilir, hər nəyi var. Orada bir şey vardır ki, orada müştərilər gəlinir. Pul çıxadır. Hindistana gedibdir. Şirazlıdır gedib Hindistana. Deyir ki, bu xanım ya evlənmir, ya əri ölür, ya hər nədən uşaq zadı da yoxdur. Ölənə yaxı bəsiyyət edir ki, mənim malım şey olsun, vəqf olsun, din adamlarına xəşlənsin, şiə din adamlarına xəşlənsin. Yəni, mollalar, ayətullahlar. Bu öləndən sonra bunun vəsiyyəti kim idarə edəcək? Çünki uşağı yoxdur, filanı yoxdur, İngilis dövləti icra edəcək. İngilis dövləti gəlir, baxır, xanımın çoxlu pulu var, yəni çox güclü bir pulu var. Və bu xanım deyib ki, mənim pulumu da mollalara xəşləyir. Bunlar da baxırlar, görür ki, o nə gözəl. Biz də pulun üstündə biraz
söz qoysaq, bu bir böyük bir əncümən yaradarıq, bir cəmiyyət yaradarıq. Bu cəmiyyətlə Fars mollaları aldıq əlimizə, Şiə mollaları aldıq əlimizə. Dururlar, gəlirlər Nəcəfə, gedirlər müştəhidləri tapırlar. Deyirlər ki, bizim belə bir mərkəzimiz var. Bir dənə Şiə xanımın vəqfi var. Bu vəqfidə bir belə ildə pul gələcək. Məsələn fikirin ki, məsələn 50 milyard indinin pulu ilə. Çox böyük pul gəlir. Bu pulu verib bir dənə heyət üməniyə, o heyət üməniyə İngilistan dövlətinin əlindədir. Konsulluqda idarə olur, səfirlikdə idarə olur heyət üməniyə. Bu heyət üməniyə və o xanımın şeyinə biz bunları o ayətullahlara, Şiə ayətullahlarına verəcək ki, İngilistanla müxalifət eləməyələr. Diqqət buyurun. Framasonun işinə baxın. Gətirir ayətullahların hamısı ilə tamam. Hamısı yığırlar bu pulu şey edirlər. O ordaşlar. Hamısı bu pulu alırlar. Xərcləyirlər. 10-15 ildən sonra görürlər ki, bunlar bir deyirlər ki, bu İngilislər. Bu ayətullahların lüğət nəxşi yoxdur İranda. Biz gedək bir dərəcə aşağıya da verək. Gəlirlər bu ayətullahların bəzisindən kəsirlər bu pulu, biraz da qoyurlar üstünə, oradan qazanc gəlir də. İndi o xanımın şirkətləri var, nəyi var, onlar işləyirlər, dövlət də qoyur üstünə. O Hindi Şərqi kompaniyası da pul qoyur bunun üstünə. Əsli Hindi Şərqi pul qoyur bunun üstünə. O şirkəti vardı Hindistanda. Bir o dövlət də qoyur, vizarət xaricə də qoyur. Gəlirlər, deyirlər ki, gedək quma. Bu Qumda o zaman Hoze Elmiye yoktu. O zaman Qumda Hoze Elmiye yoktu. Bunlar gelirler. Ayetullah bu derdi de şimdi bunu tapırlar. Deyirlər ki Rıza Şah dövründə. O zaman ki Rıza Şah. Rıza Şah derler. Onda fikirəm ki Sərba şeydir, Mirpəncidir, nədir? Belə Rıza Şahdır bilmirəm. O gəlir o zaman ki Rıza Şahdır fikirəm. Gəlir ki bu mollaları soyundurur da, sərbaz aparacaq, hamısız filan eləməyəcək filan, bu o xəlili bas deyirlər adına. O dövrdə gəlirlər promosioneri, gəlir İranda Rıza Şaha deyir ki, bu Ayətullahı biz tapmışıq, buna sən pulu verəcəksən, ya biz verəcəyik, sən verəcəksən buna, bu geçsin, qumda düzəlsin. Niyə qumda düzəlsin? Bəs niyə məsələn Xorasanda var idi, niyə Xorasanda düzətmirsən, niyə Təbrizdə var idi, Təbrizdə düzətmirsən, niyə məsələn Tehranda var idi, orada düzətmirsən? Reydə var idi, niyə orada düzəltmişsən? Məsələn, bunları niyə gətirsən, qumda düzəltsən? Niyə? Çünki tarix yazıblar, farslar, ki, qum şəhri Sasani dövründə zərtüştülərinin din mərkəzinin mərkəzi. Biz burada bir din yaradırıq ki, o zərtüştü dinin İslam dininə geçilsin, İslam adinə zərtüştülüğü burada yaysın. Türkçülük, İslamçılıq burada aradan geçsin. Brucerdi o pulu alır, gəlir qumu çevirir Hoziyə və bir cür elirlər bu Rıza Şah sahibə mollarına mübariz edirlər. Amma məhcidi bu Hoziyə elmi, yəni Rıza Şahın verdiyi pulla, yəni İngilistan ki verir, o pulla düzəltdirir Rıza Şah və o molla, Fars mollası. Və calibdir ki, Rıza Şahın dövründə bunu ən böyük Hoziyə elmiyə çevirir, Hoziyə diniyə çevirirlər. Adını qoyur da Hovzi Elmiyyə. Yəni, bura elmi mərkəzi, din mərkəzi deyil. Diqqət buyurun. Demirlər Hovzi Diniyyə, Ulumi Diniyyə. Deyirlər Hovzi Elmiyyə, bura elmin mərkəzi, dinin mərkəzi deyil. Çünki burada din oxunmayacaq. Burada biz sizə yalan palan deyəcəyik, onun burada bir din yaradacaq, adı zərtüşlüqdür. Biz belə bir sistemlərdən keçmişik, dostlar. Yəni, istemar bilibdir ki, əgər belə oyun gəlsə ki, istəyələr, məsələn, türklər qalxarlar əyağa, biz bunların içində bir adam yaratmalıyıq ki, öz adamımız olsun, az zərəlinən türkləri yenə əlimizdə saxlayaq. Bunun üçün bizim pan-türkçülük bizim ideolojimiz. Biz pan-türkçü olanda tamam o qumdan kəsilirik.
Tamam o sistem ki geçen 150 ildə, 170 ildə keçib deyə İngilistanın əlinə hududən fikir 200 ildir. O xanımın ölündən bu üzə ki keçib də Hozi Elmiyə, Nəcəfdə, Əraqda yəni, Əraqda, Suriyədə və şeydə, Lobnanda, Suriyədə və İranda. Yəni şiələr harada çox olublar orada. Keçib deyir, ilkin o dediğim adı da Şahin. Pərdir bu adamın. İstəsəz onun videolarına baxın, orada görərsiniz ki, bunu açıq, çox belə sənədlərlə gətirir ki, məsələn, ayda neçə verirdi hər mənimə. Məsələn, əvvəlincə seri ki, pul verirdi. Əgər yadımda olsa, 6 dənə ayətullaha əvvəl serilər pul verir. Ayda gətirirlər, məsələn, əlin öpürlər, məsələn, hərəsinin cibinə, məsələn, deyək. O zaman fikirin ki, lirin ya böyük pul, hancı puldir? Lirdir, İngilistan liridir. Onun yanında məsələn Hindistan pulu var. Onu məsələn Hindistan pulu gətirdilər, qoyulur adamın əlinə. Yəni dolar, indiki yox, dolar verirlər. Dünyada ən keçilən pullardan verirlər. Yəni Əraq məsələn pulu vermirlər, dinar vermirlər. Ya deyək ki, Qacar riyalı vermirlər. Ya Türkiyə liri vermirlər, Osmanlı liri. Bəlkə şey verirlər. Yəni ondan sonra siz görürsünüz ki, ya zombi şey yaranır. Mollalar hərəkatı yaranır. Ondan qabaq. Osmanlıda və Azərbaycan imperatorluğunda bir dənə siyasi molla görməzsiniz. Yəni Osmanlı o dövrdən sonra ki, gəlir yetişir Fətəli Şah dövrünə. Fətəli Şah dövründən sonradır ki, siz görürsünüz ki, mollalar siyasiləşirlər Nəcəfdə, dövlətə dixalət edirlər, savaşa çağırırlar. Məsələn, şey savaşına, Türkmən çaydan qabaqçı savaşlara, Gülüstan çaydan qabaqçı savaşları, mollalar orada savaşa çağırırlar. Çünki orada bir dənə framason var, deyir ki, türklər nədir zəifləməlidir və nədir zəifləsə biz bunu şeylər, tamam, siz bunları çağırın savaşa, bunlar girsinlər savaşa, torpaqları uduzacaqlar, qurdətləri azalacaq, ordu azalacaq, millət kasıblaşacaqdır, millət yavaş-yavaş türkdən zədə olacaqdır. Mən döktür Yahyayı ilə danışırdım, döktür Yahyayı deyirdi ki, o Gülüstan çaydan qabaqçı savaşların, o 30-28 il savaşçı sürübdü. O 28 il savaşın hələ biz onun cərməsindir o. Hələ biz onun cərməsi indi ki 2000, onda ki mən danışırıb göstərdim 2000, məsələn olardı 1-2 ya 2002. 2 il bundan qabaq məsələn. Ya Cunas TV-də olanda bir dəfə bunu dedi. Yəni onda da 2000, özür istəyirəm deyəm 2002, 2020, 2021. Çünki mən ən son ki döktürlə Cunas TV-də danışdım 2021 idi. Fikirləb orada da dedi ki, mən soruşdum bu sualı, o da cavab verdi ki, bəli, biz məşrutə dövründən, o məşrutədən qabaqçı savaşların həzinələrin geri qalmasını indi veririk hələ. Yəni siz fikir eləməyin ki, məsələn, biz elə onda bir 28 il savaşdıq, onun orada bitdi getdi. Əraq savaşını indi 8 il İran bizə təhmil elədi, İran həm Əraqlara, həm bizə təhmil elədi. Onun səbəbi nə Səddam Hüseyin yıxıldı, onun səbəbi nə Suriyə yıxıldı, onun səbəbi nə Libi yıxıldı, onun səbəbi nə Ərəb məmləkətləri yıxıldı, güclü məmləkətləri yıxıldılar. Çünki iqtisada bir böyük və insanlığa bir böyük zərbə dəydi. Dini zərbə, əxlaqi zərbə, mali zərbə, bu zərbələrin gələcək nəsillərdə davamı olacaqdır. Döktür deyirdi ki, bu Əraq-İran savaşı, İran-Əraq savaşının 100 ildən sonra təsirini biz görəcəyik hələ. İnsani təsir. Biz bir iddə yüzlərinin gənc, düşünür, vətənpərəst insanlarımızı orada apardılan mollalar ölümə verdilər. Framasonlar ölümə verdilər. Çünki bir nəsli ki yetişmişdi, yavaş-yavaş istirdi bilə siyasət nədir, siyasət nədir olar, siyasəti nədir yaparlar, onların hamısını apardılar savaşda. Ya İranda edam elədilər, ya apardılar savaşda öldürdülər ki, heç kəsin başı qalxmasın. Hər kəs ki diri qaldı, baxın indi o nəslidə diri qalanların hamısı şeydir, dövlət istihdamındadır, dövlət nökəridirlər. Paslardılar, ixtilasçıdılar, oğrudular, xəlqin namusuna öcəşirlər. Bunun üçün dostlar, biz pan-türkizmi ideoloji seçmişik.
Kürdçülüğe aşık olmağı. Çünkü biz gerek İngilistan'dan kırılıq. Gerek Məsihiyyət dünyasından kırılıq. Hangi bir rəhbər fərq eləməz, nə qədər müqəddəs eləyiblər eləsinlər, önəm daşımaz. Hangi birisi ki, Türk millətinin, Türk milləti deyəndə Türkiyə deyil. Tamam, Türklər ki, dünya yer şürəsi üzündə yaşırlar. Bu Türk milləti bunlardır. Türkiyə Türk millətinin içində bir 85-90 milyonun dövlətidir. Azərbaycan, Şümali Azərbaycan 10 milyon Türkün. Cünubi Azərbaycan ve İranda yaşayan Türklər ya Qəşqaysan ya Türkiyə məsələ, məsələn 40 milyon, 50 milyon Türkün evidir. Get məsələn Türkmenistan, o da bir neçə milyon. Tataristan, Kırgızistan, Özbekistan, bunların hərəsi bir neçə milyon Türkün otağıdır. Uyğuristan bir neçə milyon Türkün evidir, vətən dövlətidir. Amma bunların hamısı bir tane Türk milləti. Türkçülük çok büyük. Mən bu haqda bir kitab kitabı oxumuşam. Dostlar, YouTube'da var, Instagram da var. Mənim qədimki, geçen ilki yazılarıma, oxularıma geçsəz. 2019, 2000, yox, 2021, 2020, 2019, 2018. Bu illərə geçsəz. Orada mən bu kitabları, bir neçə kitab, iki kitab oxumuşam. Onlarda siyasi düşüncələrimi, öz düşüncələrimi orada demişəm. O cümlədən məsələn, savaş hünəri, savaş incəsənəti, savaş sənəti. Diye tərcüm olub Türkçəyə. Onu mən oxumuşam, onu orada demişəm ki, stratejilər nə cürdür, nə cür deyil, öz düşüncəmi demişəm. Ola bilər naqis ola, ola bilər yanlış ola, ola bilər düz ola. Amma orada mən demişəm bu düşüncələri. Ora müraciə eləyə bilərsiniz. Bir dənə də kitab oxumuşuq şeydən, Türkçədən, yenə də onu da Türkçədən oxumuşam. Mənim Türkçəm zəif olduğu üçün yavaş oxumuşam, amma yenə də onun hər cümləsində açıqlamışam, demişəm düşüncələrimi. Orada da demişəm ki, türkçülük insanlıq və gözəllikdir. Türkçülük insanlıq və gözəllikdir. Çünki siz o günəcən ki, türk dünyasını birləşdirməyəsiniz, iki dana bizim qabağımızda option var, seçenek var. Option, seçenek. İki dana seçenek. Ya biz ya Türk dünyasını birləşdirək gücünlük, ya İslam dünyasını birləşdirək gücünlük. İslam dünyası tüm çoxlu müxtəlif millətlərdəndir və heç cürə bağlılıqları İslamdan sonra yoxdur və İslam bir çox millətlərin arasında yeri zəifliyibdir, gücü yoxdur. Fiili halətdə görün, olumsuz görünür. Amma Türk dünyası neçə dəlildən bir-birinə bağlıdır. Bir dildən bağlıdırlar. Dilləri heç olmasa bir-birinə yaxındır. Çox az bir zaman içində, məsələn, biz eləyə bilirik. Məsələn, deyirəm, mən Üzbəki indi baş tapıram. Qırğızlar danışanda baş tapıram. Məsələn, əlifbamız hamımızın ki, latin olsa, ya ərəb olsa, hər nə olur olsa, sən bir daha taza əlifba düzəldik. Lazım da həqmən latin ola, həqmən ərəb ola. Özümüz eləyə bilərik, bir daha buna əlifba düzəldik. Bu əlifbanı, məsələn, bizim özümüzün əlifbamız, yazımız olsa, ki, nə latin ola, nə də ərəb ola, məsələn, bu, tamam bu 350 milyon türk, 300 milyon türk bununla yazıya oxuya, mədrəsələrimizə bununla gedək. Məsələn, bir 10 ildən sonra bu türklərin hamısı bir-birinə yetişəndə, qırqız bir-birinə yetişə, qırqız danışar, tatar bir-birinə yetişə, tatar danışar, amma bir qırqız, bir tatar bu dillə danışar, bir türkiyəli, bir tatar, bir qırqız bu dillə danışar. Bir Azərbaycan, Güneyli, Kuzeyli, Türkiyəli, Qırğızla gələndə bu dillə danışar. Çünki indi biz Türkiyəli də kamilən baş tapırıq, Güneyi də baş tapırıq, Kuzeyi də baş tapırıq. Bu bizim şeyimizdir. Mən hətta Uyğuru da baş tapıram. Mənim bir dostum var, Uyğurun yazısını da baş tapır. Yəni həm yazır, həm oxur. Təbrizlidir. Yo, biz çox rahatca dilimiz bir olduğu üçün ya bir-birinə çox ləhcələrimizin adca fərqi var, amma bir az zaman içində, məsələn, 2 saat siz qırğıza qulaq assaz, 2 saat qırğızı baş tapacaqsınız. Qulağınız çətində adət eləyə səslərə. Çünki ləhcələrin, hər ləhcənin bir səs tonu var. Səs yüksək, ağırlıq, nazik, yoğunluğu var. Onu fəqət baş tapsaz, ondan sonra görürsünüz, "A, bu qırğız xanım xəbər deyir, nə deyir? Bu üzbək xəbər deyir, nə deyir?" Bəzisində mümkündür bir ay qulaq assaz. İngilis kimi də,
necə edib ömür boyu orada oxuyasınız, yenə baş tapmayasınız. Gəp belə çox desə bir aydan sonra siz məsələn Uyğuru mən Uyğuru məsələn heç oxumamışam düzün axtarsınız. Bəlkə 3 dənə, 4 dənə, 10 dənə videoya qulaq asmışam. 10 dənə videoda mən Uyğuru qulaq məsələn Uyğurun xəbərini tamamilə baş tapıram. Yəni Uyğuristanda ki radio var, xəbər deyir, mən onu qulaq asanda baş tapıram. Ya məsələn Uyğur səsi vardı Kanadada. Uyğur xanım vardı. Mən 1-2 dəfə görüşmüşüm Uyğurlarla. O zaman onları tamamilə baş tapıram mənimlər. Onlar da məni baş tapıram. Biz Türkmenleri baş tapırıq, Irak'da, Suriye'de, onlar bizi baş tapırlar. Biz Türkiyelileri baş tapırıq, orada burada bir kelime var farklıydı. Çünkü mesela farzan Türkiyeliler çok Alman ve Fransa işlediler, biz mesela çok Fars işledik. Onların da Farsları var ama biz de işledik. Mesela Azerbaycanlılar, Şumali Azerbaycan çok Rus işlediler, biz mesela Fars işledik. Onlar da elbette Farsçini işlediler. Ondan sonra fərz buyurun ki, məsələn, qırqızlar deyin ona tabi, biraz çox rus işlədirlər, ərəbləri azdır, məsələn, ya farsları azdır, ya yoxdur əslən. Bu, fəqət fərqimiz bunlardadır, yəni taza dillər ki, müstəmirə olub da, o müstəmirə dili geçib bunların canlarına. Bunları çıxsaq, biz çox rahatca, qan olaraq bilirik. Düzdür, xalis qan yoxdur, biz demirik, xalis qanımız var. Amma biz bir-birimizə yaxınıq. İstəklərimiz var, ortada bir istəyimiz var. Yəni iradə. Mən siyasəti tərif edəcəyəm. Bir gündə siyasət haqqında danışam. Siyasət nədir mənim düşüncəmdə? Siyasət mənim düşüncəmdə iradədir. Torpaqdan qabağa keçər. Millət sayından qabağa keçər. Nüfusdan qabağa keçər. İradə ən önəmlidir. Bir millət mümkündür 200 nəfər olar. 200 nəfər. Amma iradə deyək mən dövlət quracaq. Bir Amerikada bir kişi var. Tək bir dənədir. Yəni onun bir xanımısı var ya yox, uşağı var ya yox, bilmirəm. Amma o deyir ki, "Ağa, mən bu torpaq məsələn 100 hektar torpağı var." Deyir ki, "Bu 100 hektar mənim məmləkətimdir. Bayrağım var. Özüm də buranın rəis cümhuriyyəm. Mən bura hər kəs üçün gəl pasport verəm." Zalim budur. Şahlıq məqamına gedəndə o lider oranın prezidenti məqamına gedəndə bir ayrı paltar geyir. İdari maliyyata gedəndə bir ayrı paltar geyir. Pasport idarəsinin aç elə həmin otaqda ha, amma pasport verəndə bir ayrı paltar geyir, gəlir oturur, paltar verir. O zaman da ki turist onvanında gəlir, ya turist şirkətinin rəisi gəlir, onda da bir ayrı paltar geyir. Elə həmin adam həm məsələn pasport verdi, həm oranın prezidentini tanıtdırdı, həm də oranın maliyyət idarəsi oldu, həm də oranın nə bilim turist idarəsi oldu. Bu adamı aparır, adamları da aparır, orada dolandırır, gətirir, götürür. İradiyə bax. Birliği mühendir. O deyir, mən buranı öz məmləkətim eləmirəm. Bura Amerika dövləti girə bilməz. Girsə, mən tüfəngimi götürürəm, savaşaram. Buna mən deyirəm iradə. Buna deyirəm iradə. Mümkündür ki, məsələn, bir daha məmləkət var. İndi mən gələn seri çalışaram ki, bu kompüteri yola salam. Bu bəhsləri biraz da internetdə görsədim sizə. Məmləkətlər var ki, məsələn, 10 min nəfər, 50 min nəfər adamı var. Amma məmləkət. Deyir, ağa, mən məmləkətdə mən ordu saxlaya bilmərəm. Mən gətirəm, məsələn, 10 min nəfərə hüquq verə bilmərəm ki, gələ ola mənim ordum. Amerikaya deyib ki, Amerika, sən güclüsən. Gəl burada payqaq düzəlt, bir dənə bir kələntəri qoy bura. Bura bir furudqah aşkinə, sən də istifadə elə, biz də istifadə eləyək. Amma bizim əmniyyətimizi sən qoru. Biz eləyə bilmərik ki, məsələn, Rusiya bizə həml eləsə, biz bunun qabanda dayanaq. Amma sən gəl burada dur, bayrağında, asçinin payqahında, bu kələntərində asçinin, dünyada bilsin ki, sən buranı qoruması sənin öhdəvədir. Bizə də sənin bir mənafiyyə yetişəcəkdir. Biraz pul gətir burada, burada iş yarat filan, bəhman. Amma biz müstəqil olaq. Biz dövlətimiz olsun, ordu bizim əmniyyətimizi sən saxla. Yəni, kirayəyə verir əmniyyəti. Sabahlar bir ayrı güc çıxsa, deyəcəkdir, sən cəsaxla, Amerika, mən səninlə qəraldat bağlamışım, qutardı, sən xoş gəldin. Məsələn deyirəm, Samson, sən gəcələn saxlaşın. Bilmirəm, Samson adında məmləkət var yox, misal vurdum. İnsanlar siyasi baxırlar. Yəni, o iradə mühümdür. O iradədə deyir ki, mən isəm dövlət olam. Mən isə dövlət millət olam. Mən isə heç millətin zorunun altında qalmayan, bayrağının altında qalmayan. Bəzi məmləkətlər var,
o kadar zayıf değil açı değil ama ben pasportumu satırım. Maliyet de almıram. Vergi de almıram. Kafi için sen buraya 200 bin dolar getirirsen buraya İranların bir çoğu dediler oraya bura gelmiyor. Kanada'ya gelmiyorlar. 200 bin dolar getir burada sermaye koy. Ya vereceğin devlet üzülsem. Ver devlete. Ben sana pasport vereceğim. Burada şirket tutabilirsen, dünyayla muamele edebilirsen ben senden maliyet almayacağım. Fakat senden ne alırım burada? Vatandaşıma iş çıkar. Hukuk. Benim vatandaşlarım yukarı seviyede hukuk alır. İradeli. Çok azdı. 10-15 bin nefer adamdı ama bu işi gördü. Bunun için siyasette de ben böyle düşünürüm. Şimdi bu siyasetten de çıkalım. Gelak yine geydik bahsimize ve qutaraq. Dostlar, pan Türkçesi bizim çıkış yolumuz indilikta. Aleyküm selam aziz dostlar. Sağ olun, var olun dostum. İlgar Bey, var olun. Pan Türkçesi bir ideoloji değil bizim. Siyasi ideoloji. Din değil. Bizi birleştirir. Bizi birbirimize yakınlaştırır. Yakınlaştırır. Bizi fedakarlığa, düşmanı tanımağa, dostu ve rakibi tanımağa. Yadınızdan çıkartmayın. Bizim üç tane şeyimiz var. Üç şeyine, üç tane varlığına üzbeyiz. Biz, düşman ve rakip. Üç mühim. Biz bunları tanımalıyız. Bunların her hepsine bir ideolo, bir tarif koymalıyız. Biz düşmanla neyini yazıyoruz, rakibine neyini yazıyoruz, özümüze neyini yazıyoruz. Ondan sonra bizim bir pantürçüz bizi bir yere toplar. Bize amaç verir. Biz o amacın yolunda ölmeye ve öldürmeye hazır. Evvel öldürmek, sonra ölmek. Vatan kurmak, bir büyük devlet kurmak çok yeke. Bu için biz orada azatça, pasportsuz, korkusuz ve tehkir olmadan biz Kanada'ya gelmiyoruz. Düzdür burada tehkir olmuyor. Çok az gizli olur ama az olur. Olur. Yani gizli tehkirler var. Avrupa'ya gelirsiniz tehkir olursunuz. Her yere gelirsiniz tehkir olursunuz. Ama Türk dünyasında tehkir olmazsınız. Çünkü Türk dünyasında bu baştan o başa sen Türk dünyası. Sen harda istersen gidip burada yaşarsan. Harda ucuzlu gidip orada yaşa ya orada ev al orada şeyle. Sermaye bir buradan götür apar koy bir yere. Oradan götür koy bir yere. Harda çok çıkartırsın gidip orada yaşa. Mesela ne iş kalı var? Ben dünden bakırdım. Üzbekistan'a, bakırdım Gürcistan, Kırgızistan'a. Mesela niye biz orada gidip yaşayabilmiyoruz ki mesela? Rahatsa Türk kimi. İhtiyacı yok mu ben mesela Kırgız deyilen gelip orada yaşayabilmeye? Çünkü ben İran, ama İran diyeyim orada gidip yaşayabilmeyeyim. Ama ben bu cümlelere Azerbaycan müstakil olsa durup gidip orada mesela Türk dünyası birleşse gidip Türk dünyasını her yerde yaşarım. 10 ilden sonra Türk dünyası dünyanın en güçlü devletlerine çevrilir. Milletlerine çevirir. Milletine çevirir. Dünyanın. Ağıl desen var. Cesaret desen var. Tecrübe, tarih tecrübesi desen var. Hükümet tecrübesi desen var. Maden desen var. Neft desen var. Gaz desen var. İş desen var. Ne desen var. Yani burada niye olmasın ki? Bunun için biz Pan-Türkçizmiden Farslar çalışırlar ve İran medyası yüzler medyalar var. Minler radyo şeyler var. Ruznameleri, mecelleri, haftanameleri. Yüzler danışgahları var. Minler medreseleri var. Milyonlar müellimler, ustalar danışgahları var. İdare sistemi var. Bunların hamısını çalışırlar. Yerleşe pantürçüsü pisti. Pantürçüsü bir xəterdi. Pantürçüsü acıdı. Pantürçüsü zəhərdi. Fulandı. Dostlar bunların hamısı buna görədir ki qorxurlar pantürçüsüdə. Çünkü pantürkizm İran'ın rəqibidir, düşməni de hatta. Biz özümüzü onlara düşmən eləmədik. Farslar bizi düşmənə çevirdiler. Bizlə düşmənlik elə bizi düşmənə çevirdiler. Yoxsa Farslar mümkündür bir gün görürler ki, Ərəblərlə Türklərin arasında kalıplar əzilirlər. Ya Ərəblərə qoşulmalıdırlar, yəni onların birliğinin altına girməlidirlər ya Türklər. Yəni bunun qaçarı yoxdur dostlar. Bakın bu bölgədə Farslar 3 tane millet, 4 tane millet var ki bunların kasar yolu yoktu. Yahudilerdi, İslam dünyasının ortasındadır. Ərəblərin ortasındadır. Gezi tezi bu, Yahudiler, Ərəblərinə yol gəlmək. Mümkündür 100 il çeşe, mümkündür 500 il çeşe. Ama Yahudilerin ayrı çaresi yoktu.
Bu bir. İkincisi Farslar. Farslar Türklerle Ərəblərin arasında bir kiçik toplumdur. Bu toplum o kadar kiçikdir ki, Türkler 5 nesil bundan qabaq olan Türkler. Farslıqdan çıxarlar. Ərəblər Farslıqdan 5 nesil olan. Bəluçlar, Türkmenler, Qəşqailər, Qollar, Cilləklər, Mazənilər, Talişlər filanlar çıxarlar. Farsların sayı yenər mesela minlərə. Çox az olar. Çünkü Farslar 100 il bundan qabaq millet olarak yoxdular arada. İndi de yoxdular millet olarak. Toplumdular. İndi topluluqdular. Yani biraz da Türklüğü qatışıb olara, biraz da Ərəbdir, biraz da Bəlüstü, biraz da Türkmeni, biraz bunlar qatışıblar olara, onlar indi çox görünürlər. Belə deyil. Rəsmi dil olaraq onlara qazandırıbdır. Yoxsa indi bu günləri Türklər rəsmi dil, dövlət qursalar, rəsmi dil olsalar, Türklər gəlsələr bu tərəfə Farslar oradan gedəcəklər. Farslar Ərəblər dövlət qursalar, Bəluslar dövlət qursalar, Türkmənlər, Qəşqailər, nə bilim, Lorlar, Bəxtiyarilər, Talişlər, Çillərişilər, Mazənilər dövlət qursalar, vəsətdə Fars yoxdur. Məcburdular. Bir Kürt millətidir. Kürt də bu cürdür. Kürt də bu cürdür. Kürdün bu bölgədə bu çox azlıqdır. Bir Ərəb, bir Türk. Bunlar əksəriyyətdədirlər. Vəsətdə biraz Kürt var, biraz erməni var. Dört tane dedim da. Erməni, Kürt, Fars, Yahudi. Bu dört tane bu bölgədə, Asiyanın bu bölgəsində ki biz yaşayırıq. Türklər əlbəttə Asiyanın çox yerindədir. Yəni Orta Doğu deyil. Bəlkə çox yekə yerdir. Burada yaşayırlar. Ərəblər Orta Doğuda yaşayırlar. Biraz da yuxarıda yaşayırlar. Yəni Suriyəsi də var. Orada Orta Doğudan da biraz da ittifaqda olur ama hər halda var. Yəni bunlar Ərəblərdir. Ya əksəriyyət ya Ərəb ya Türk. Qalan dörd dənə burada azlıq var. Bunlar məcburdular indi gələn 50 ildə, gələn 20 ildə, gələn 100 ildə ya Ərəblərə yapışacaqlar ya Türklərə. Ayrı çarələri yoxdur. Çare yoxdur. Çarələri olmayacaq. Yəni bu üç İmparatorluğumuz var, ermənilər deyirlər ki, biz gələcəyik bunları alacağıq, Kürtlər deyirlər, ermənilərin de alacağıq, Farsları da alacağıq, Farsları deyirlər, biz de bunları alacağıq, Yahudiyə biz bunların hamısını alacağıq, belə bir şeyə dünyada yer olmayacaq. Və tarixdə de bu bölgədə 700 il və 1000 il Türklər, 700 il Osmanlı Türkləri sülhü saxlayıblar. Nə erməni qətliamı olubdu, nə Fars qətliamı olubdu, nə də ki, Yahudi. Vəsətdə Türk'ü qətliam ediblər. Hər zaman ki Türk zəifləşirdi, tökülüblər Türkləri qətliam ediblər. Amma Türklər bilmirəm nədən isə, çünki biz böyük axı dövlət idik. Biz indi desək biz qətliam olmuşuq, bizə gülərlər. Deyirlər siz nədir güclü dövlət idik, qətliam olmuşuq. Onun üçün biz əslində mütəəssifanə şikayət eləməmişik ta İngilizin tarixdə ki qətliam olmuşuq. Hər halda Pantürkizm İran dövləti, Fars dövləti çalışır ki Pantürkizmi pis görsə de, ittiham görsə de. Biz bunun qabağında ne eləməliyik? Dəqiqən daha çox Pantürkizmi üstündə danışmalıyıq. Daha çox yazmalıyıq. Mən Pantürküstəm. Mən Pantürkəm. Bunun üstündə daha çox manor verməliyik. Yazmalıyıq, danışmalıyıq, qorxmamalıyıq. Çünki Pan Farslar da qorxmurlar, Pan Ərəblər də qorxmurlar, Pan İngilislər qorxmurlar, Pan Amerikanlar qorxmurlar. Biz niyə qorxaq? Və qorxmaqla bir yerdə gərək mübarizə eləyək. Bir yerdə gərək bu qorxmağın qabağında duraq. Çünki hər qorxunun qabağında insan niyə qorxar dostlar? Tanımadığı şeydən qorxar. Tanıdığı şeydən qorxmaz. Biz Allahdan necə qorxuruq, niyə qorxuruq? Çünki tanımırıq ki. Bilmirik ki nədir bir şeydir. Varlığını bilmirik. Ondan bir dana bizə zehniyyət düzəldiblər. Allahın 40 gəzəni var. Salacaq. Allahın 40 kərxanası var. Salacaq o 40 kərxanasında bizi yandıraq. Dirildəcək yenə də sola. Dirildəcək yenə də sola. Yəni bu Allah bir işkəncə gəldi. Biz onun belə bir Allah yaradıblar bizim zehnimizdə. Biz ondan qorxuluq. Yoxsa gör bizə desələr Allah deyir ki Bismillahirrahmanirrahim və o birisi sözlərin hamısı əbəsdir. Allahın 40 kərxanası yoxdur. İnsanlarla şikəncəlik, düşmənçilik yoxdur. Namaz qılmasan səni Allah'a zərər yetişmir. Yəni niyə namaz qılmamsan sənə verəcəyəm cəhənnəmə. Belə bir şey yoxdur. Ola bilməz. Çünki bir de böyük bir şey, bir böyük bir vücudu tanıyın ki, bunun mənafeyi sizə bağlı deyil.
Zərərli də sizə bağlı deyil. Siz nə ona zərər verə bilərsiniz, nə? Bəs mən ki Allaha zərər verə bilmərəm, Allah məni niyə mücazat eləyir? Mən ki Allaha xeyir yetirə bilmərəm, ya xeyrinin qabağını ala bilmərəm, niyə məni mücazat eləsin ki? Fərz edin, oruç tutmuram, xuzum, xums da vermirəm, Məkkəyə də getmirəm, namaz da qılmıram, belə Allaha söyüş də verirəm. Məsələn, Allaha mən zərər verə bilərimmi? Mollaların döşünə, mollalara zərər verirəm, çünki mollaların məscidi bağlanır. Musiqi çalsam, molla deyir ki, musiqi haramdır. Niyə? İdad, idad, o musiqi çalacaq, hamı gedəcək oran, mən hamı ağladıram, axı, heç gəlməyəcək. Hamı ora gedir, sevinir, mənə gələndə ağlayır, mən gəlməyəcək. Mən qorxuduram, o qorxutmur. Hamı gedəcək onu. Mollanın bazarı, molla bazarın qorur. Bazar üçün səni qorxudur. İnsan qorxduğu şeydən, tanımadığı şeydən qorxar. Biz gedirik meşəyə, qorxuruq. Nədən qorxuruq? Orada heç zat yoxdur. Əvvəl zeyhnimizdə yaradırıq ki, burada cin var, pəri var, burada canavar var, ayı var, indi çıxacaq. Nə mənə, məsələn, bir şey səs gələndə qorxur ki, ay bir dana ayı məsələn orada qaçdı, nə canavar qaçdı. O halda ki, biz keçsək gözümüzü yumsaq, bir iki dəqiqə, iki dəqiqə gözümüzü açdıq, gözlük qaranlığa adət elədik, bəzi şeyləri görürük, bura qaranlıq bir şey yoxdur. Burada olan da ya heyvandır, ya canavardır, ya ayıdır, ya filandır. Ondan sonra qorxmayacaq. Ya qorxumuz azalar. Amma bilmədiyimiz şeydən məsələn bir dənə qaranlıq bir yerə girmişik, bilmirik ki, burada ilan var, yoxdur, ayı var, yoxdur. Orada qorxuşum, ay burada bir şey var. Mən o yer altında axtaranlara ha bəzən gedirlər, gənc axtarırlar. Onların bir ikisini gördüm. Gördüm onlar deyirlər ki, məsələn falan yerdə bir gənc qırılır, amma cadı olubdur. Ora girəndə adamlar daşa dönür. Çünki bilmir ki, nə vardı. Deyir ki, məsələn bura şeydi. O bilmədiyi üçün zehnində bir qorxulu bir şey yaradır. Orada bir şey vardı. Adamları niyəcə niyə girməyiblər? Buna görə girməyiblər. Da bir şey olubdu. Ora girəndə cəhb elə eləyəsən, elə eləyəsən. Adam tanımadığı şeydə qorxar. Biz də indi İranlılar çalışırlar ki, biz pantürkçülüğü tanımırıq. Dedim məsələn, dostlar ki, mənim o hashtag bölüm türkçülük insanlıq və gözəllik bu orada mənim düşüncələrimi görsələr ki, o kitabın düşüncələrini mən açıqlıram. Orada görərlər ki, türkçülük nə gözəl bir şeydir. Pantürkizm nə gözəl bir şeydir. Nə qədər bunun ərzişi var, qiyməti var. Nə qədər bu armana, bu hədəfə, bu ideala savaşmaq lazımdır ki, bunu gətirəsin yerinə. Yəni, bu hər hədəf üçün, arman üçün uşaq, dostlar, savaşmaq lazımdır. Siz əgər bir şey sizə qiymətlidir, onu sizə müftə verməzlər. Əgər bir şey sizə müftə verirlər, onun dəlili var. O sizin zərərinizədir. Əgər deyirlər hüquqi bəşər var və müftədir, o sizin zərərinizədir. Əgər deyirlər ki, azadlıq var və müftədir, o sizin zərərinizədir. Əgər deyirlər ki, filan şey var və müftədir, mədrəsə var müftədir, danışqah var müftədir, orada sizin zərərinizədir. Çünki sizi aparacaqlar o mədrəsədə, hətta şah zamanı sizə yemək verəcəklər. O danışqahda, o mədrəsədə müftə yem, amma Amerikada müftə vermir. Kanada'da müftü danışıklar yoktu. Hiç yerde yoktu. Niye? Deyir ki, ben müftü niye veririm axı? Gelsin, pul versin, öcəsin. Bir şey deyip sabah pul kazanacak, bana da indiden pul versin, kesin öcəsin. Boş tutursun, kesin sabah borcu versin. Əgər sənə İran dövləti müftü mədrəsə verir, müftü xəstəxana verir, müftü dava verir, verirdi, deyirdi ki, sən fars olacaqsan, sən İrançı olacaqsan. Rüşvət verirdi sənə. Hər şey ki, müftədi dostlar, onun sizin zərərinizədir. Türkçülük müftə deyil, pulla, canla, zindanla, edamla, ölümlə, cəsarətlə, fədakarlıqla, öldürməklə. Bunun üçün ərzişlidir, qiymətlidir. Vətən, dostlar, müftə deyil. Qan verəcəksən, can verəcəksən, can alacaqsan, qan ötəcəksən, o vətənə sahib çıxacaqsan. Müftə deyil. Hər nə ki müftə verirlər, hətmən sizin zərərinizə. Hər nə ki sizə bir həzinə, bir qiymət var onun üstündə, bir şey var ki, onu verib onu almalısınız, o diqqət eləməlisiniz ki, o da xeyrinizədir ya zərərsiz. Məvaddu müxəddir, pulla satılamı zərərlizədir.
Tehran'da, Mil şeyde, Farsistan'da, cedi Farsların torpaqlarında cedi bir yer almak sizin zərərinizədir. Azerbaycan çökmək sizin zərərinizədir. Və. Bunun için dostlar, əgər İran dövləti bir şey pantürkizm və pantürkler pisdirlər, ya biri de insanlar pantürklerin əleyhinə Türk ola, Fars ola, Ərəb ola, Bəlkə ola, hər kəs pantürkə hər kəs həmlə eləyir, Kürd ola, hər kəs həmlə eləyir pantürkə, bilin ki, onun zərəli oradadır. Çünki pantürkizm onları bir təhdiddir. Onların bir mənafiyin xətərə salır. Bir mənafiləri aradan gedir. Gedəcək. Onlar ondan qorxurlar. Onlar öz mənafilərin qorumaq üçün pantürkizmə həmlə eləyirlər. Və biz bunun qabağında dayanmalıyıq, təslim olmamalıyıq, bundan istiqbal eləməliyik. O cümlədən istiqlal dostlar, istiqlal. Biz istiqlal olanmasaq, Türk dünyasına qoşulanmaruq, Azərbaycanla, Türkiyə ilə birləşənməruq, böyük bir iqtisada, böyük bir gücü çevrilə bilməruq. İqtisad istiqlaldan biz tərəfdarlıq eləməliyik. Biz istiqlalın dalısın. Biz dostlar, baxın, İstiqlalçılar sadəcə istiqlalçı deyirlər. İstiqlalçılar istiqlal federalçıdırlar. İstiqlalçı federalçıdır. Yəni biz İrandan müstəqil olub öz içimizdə federal sistemdə yaşamaq istəyirik. Yəni dış bağımlı, xarici vəziyyətimizdə istiqlal, iç vəziyyətimizdə federal. Biz bunu istəyirik. Biz istiqlalçı federalçılar. Amma federalçı deyilik. Yəni, fəqət federalçı olaq, İranda federal yox. Biz istiqlalçı federalçılar. İstiqlalımızı alıb federal sistemdə yaşamalıq. İdari sistemimiz federal sistem. Bunun üçün, dostlar, biz pantürkizmi himayət eləməliyik, yazmalıyıq, danışmalıyıq, üstündə bunu təbliğat eləməliyik, dostlarımız qorxanlara deməliyik ki, qorxmayın, deyin və hər kəs istəyir ki, Azərbaycan müstəqil olsun, qətən pantürkü olmalıdır. Yoxsa biz hangi ideoloji ilə insanlara deyəcək, gəlin biz burada savaşaq. O da mən torpaqdan bir savaşmıyor. Durun gedirəm, məsələn, fərzən Kuba'da yaşayır, nə bilim, harada yaşayır, Rusiyada yaşayır. Əziz və hörmətli dostlar, çox sağ olun, var olun. Təşəkkür edirəm gəldiniz və təşəkkür edirəm o dostlar ki, gələcəkdə mənim səsimə qulaq asacaqlar, ya görəcəklər, baxacaqlar, məni nəqd eləyəcəklər. Dostlar, lütfən nəqd edin. Heç kəs bizə müqəddəs deyil. İki şey müqəddəsdir. Milli hakimiyyət, milli torpaq. Ondan sonra müqəddəs bir adam yoxdur, müqəddəs düşüncə yoxdur. Tohimlə fərqli var. Tohim yox. Mənim düşüncəm, indi pantürkizmin görə mənim düşüncələrimi dedim. Gəlin pantürkizmi. Yoxsa mənim burnum geçir. Keçədi, eynəyim belədi, başım keçədi, bunlar kravatım ağdı, köynəyim qələdi, yaraşır, yaraşmır. Boyum qıssadı, boyum uzundur. Bunlardan bizə çürək çıxmaz. Nəqd deyil o. Nəqd mənim düşüncəmdir. Təbii ki, biz insanlarımızın davranmağı da bizə mühümdür. Bu cür dəyişir, yaxşı, adam xüsusidir. Yox, sən ki, siyasətə girdin, xüsusu olmursun. Sən deyirsən ki, mən sən bu cəməni idarə eləyəm. Nə cür idarə eləyəm? Özün yaşırsan. Sən, məsələn, hərcələnin xanımısına söz atırsan, olmaz ki, sən sabahlar biz bu məmləkdə verə bilmərik bunu xanımbaza. O, Əkbər Əbdinin gözər sözü var, deyir ki, biz dindən çıxatdıq bir iddə filan-filan şüdiyə, filan-filan olmuşa məmləkəti verdik. Biz o cür eləməməliyik. Yəni, biz məmləkətimizi təbiətən ki, insanlar ki, xətaları az olan. İnsan xətasız olmaz. Xətasız insan, ölü insan. O insan ki, diridir, onun xətası olar. Və hər nə qədər adamın məsuliyyəti böyük olsa, belə xətasının təsiri böyük olar. Onun üçün nəqd açıqdır. Mənim davranışımı da nəqd edə bilərsin. Sən filan yerdə filan kəsə niyə belə baxdın? Məsələn, dostlar deyir ki, ki, mən çağırıram, mənə qəbul eləmişsən. Mən indi görürəm, burada bir nəfər zahirən bildim. İndi bunu kəşf elədim ki, dostlardan biri Qurbanəli ağayı cənabları elə bir ki, belə bir şey yazılıb. Bilmirəm, odur ya yox, ya vətən dostumuz və bir dənə da şey, istəyiblər gəlsinlər, danışsınlar. Mən bu dostumuzu vurum, görüm, gələ bilsələr, gəlsinlər.
Tamam, onu vurdum. Bir tane de ayrı, iki tane de ayrı dostumuz var idi. Onları da vururum. Eğer herkes eləyə bilsə, gələ bilsə, sevinirəm gəlin nəzərlərinizi deyin. Xüsusən dedim, hər zaman yazın. Çünki dostlar, məni nəqd eləyəndə, məni nəqd eləməyəcəksiniz. Mənə bir şey olmayacaq. Amma sizin fikrinizle benim fikrimin tokuşmasından bir nəzəriyyə çıxacaq ortaya. Ve bu nəzəriyyə dostlar, siz Avrupa'nın nəzəriyyələrini bilirsiniz. Almanın, Fransa'nın, Norveç'in, Sued'in, Suis'in, Danmark'ın, Hollanda'nın, ne bileyim, Amerika'nın, Kanada'nın, İngilistan'ın, Fransa'nın, ne bileyim, Rusiya'nın, Kuba'nın, Çin'in, Araplar memleketlerinin, Türk memleketlerinin hiçbir sizin derdinize değmez. Çünkü sizin memleketiniz ve milletiniz ve tarihiniz ve diliniz ve düşünceniz ve istismar şey sizin üstünüzde işleyip geçen yüzyılda o memleketlerde bu vaziyet hakim değil. Onun için o teorilerin hiçbirisi, o felsefelerin hiçbirisi sizi necat verebilmez. Bizi o şey necat verecek ki, birbirimizle danışaq ve bu danışıq hürmet içinde danışaq ve bu danışıq içinde bir tane milli felsefeler çıksın. Bir tane yok, yüzler, onlar, yüzler milli felsefe çıksın. Ve bu felsefeler ki, bizim özümüzü açıklayacaktı ve bize yol gösterecekti ve çırak olacaktı. Biz bunu tutacak elimize karanlıkta çıkaq o çırağın. Yoksa İngiliz çırağıyla tutaq ki, buranı görsetmir. Bize ışık salmır, İngilistan'a ışık salır. O silahı tutar ki Amerika'ya ışık salır, bize ışık salmır Güney Azerbaycan'a, ya Qashqailərə, ya Türkmenlere, ya o birisi milletler ki orada yaşıyorlar. Çünkü aslında bakın biz müteessifane ya hoşbəxtane Fars Şii əliğine nökərləşmişiz. Bizim Kürt Şii əliğinden, Cəfəri Şii əliğinden çıxmışıq, getmişiz Fars Şubiyyə Şii əliğine. Bu ne İngilistan'da bu hakimdi, ne Fransa'da, ne Almanda, ne Rusya'da, ne Çekoslovakya'da, ne Danmark'da, ne Suis'te, ne Suriye'de. Heç yerde hakim değil. Bu fakat bizdedir. Heç yerde Fars istimara hakim olmayıbdır. Bu fakat bizdedir. Heç yerde öz dil, ana dilleri bağlanmayıb. Fakat bizde bağlanıbdır. Bunun için heç yerde tarih bizim zihnimizi yalan tarihine doldurmayıb. Fakat İran'da yalan tarihine doldururlar. Bunun için siz eləyə bilməzsiniz. Mesela dünyanın en yaxşı fikirleri deyək ki, Almandadır, Fransa'da, her yerdədir. O fikir gəlib burada işləməz. Çünkü oranın problemleri, Fransa'nın problemleri deyir ki. O camişinası ki, Fransa'da iş verər, o nəzəriyyə ki, orada Ferrer'in nəzəriyyəsi Fransa'da iş verər. Baxın, nəzəriyyəsi Almanda iş verir. Ama Güney Azerbaycan'da Güney Azerbaycanlı oranı yaşayan, oranı yaşanmış ve oranı bilmiş, oranı elmi seviyede düşünmüş insanların nəzəriyyəsi buranı aydınladar ki, burada müşkül nədir? Sonra oranı çıxmağa, oradan çıxmağa orada yaşayan insanlar yol görsədə bilərlər. Biz əgər mən Kanada'da oturmuşam, buradan bir şeyler deyirəm. Buna göre ki, inşallah siz de içeriden el ele verək. Güney Azerbaycanlı olarak, Güney Azerbaycan'da yaşayanlar olarak sizler bir düşünce ortaya koyaq ki, bu düşünce bizim elimizden yapışsın, bu batlaqdan ki, İran adında batlağa girmiş o çıxaq. Bu İran adında batlaq Fransa'da yoxdur. Fransa'dan əgər alimleri gelseler, Güney Azerbaycan'a camişünasını gerek uşaq kimi öyrəşələr. Əgər görürsünüz ki, Fransa'dan bir dana yaxşı kitab yazıblar, ya Almanda, ya Rusiyeliler, ya hər kəsində gəliblər Azerbaycan'a yaxşı bir kitab yazıblar. Çünkü gəliblər burada bir 5 il, 10 il yaşayıblar. Bu yaşam, bunların içine hatta evlənibler, bunların evlerinin içine giriblər, bunların familiyalıq ilgilerine, toplum ilgilerine, gizli ne cür danışırlar, aydında ne cür danışırlar, dövlətlə qarşıda ne cür danışırlar, dövlətdən uzaq olanda ne cür danışırlar, bir-birlərinə inananda ne cür danışırlar, bir-birlərini qorxanda ne cür danışırlar. Bu cami şünası buradan çıxır. Yoxsa İranda danışıqlarda cami şünası yox ki, biz Fransa'nı oxuyuruq, Almanı oxuyuruq, Rusiyanı oxuyuruq. Amma bilmiyoruz ki, mesela bizim milletimiz niye bir-birinə yetişəndə, niye qeybət ölür? Niye devletin dalışsın şuar verir ama devletin yanına yetişende danışamır? Niye devletin dalışsın şuar verir ama nümayəndənin yanına gidende danışamır? Cami şurası, hele danışkanlar bunu bilmirlər. Danışkanlar
İranda bunu aça, çünki İran danışqalarında İran camiyyəşünaslığı oxumayıb ki, camiyyəşünas İranda getməyib millətin içində yaşasın, görsün nə var nə yox. Ya da ki, yaşırsa da, özü yaşır da, biləxərə İranda yaşır, İranlıdır, amma orada gəlib deyə bilmir. Ya da ki, beyni yoğulubdur, farslaşıbdır, İranlaşıbdır, dünyanı fransəllərin gözü ilə görür. Ya da ki, düzün axtarsa, çoxu da framasondur. Çox da anglo-saksondur. Yəni, Fransiyaya bağlıdır, İngilistana bağlıdır, Almana bağlıdır, Rusa bağlıdır. Onların düşüncəsinə, onların gözü ilə baxır, onların gözü ilə burana şey edir. Təhcə bir adam ki, tarix boyu elmi adı ilə çalışmayıbdır, amma toplumu tanıyıbdır, Cəfər Pişəvəridir. O da mənim nəzərimi bilirsiniz dostlar. Çox gecə ayrıbdır, çox da şey Azərbaycanlaşmayıbdır. Yəni, iki Azərbaycan biri olsun, əslən fikrində deyilmiş. Əslən, belə bir düşüncə yoxmuş. İndi bizim cəvanlarımız da deyirlər, Azərbaycan biri olsun, Mərkəzi Təbriz olsun. Əbədə mənimcə bu ikinci bölüm, yəni Mərkəzi Təbriz olsun, bir şeydir, bir mani, bir səddir. İndi hər şey bu cələsə danışmayacaq ki, gələn cələslərdə də danışacaq. Bunun üçün məncə biz oranı görməliyik. Biz şu arlarımızda da diqqət eləməliyik, camiyyəşünaslığımızda da diqqət eləməliyik, siyasətimizdə də diqqət eləməliyik. Dünyanın heç yeri bizi necə çatıb eləməz. Amma biz sizli mənli onu tamam dostlar, əl-ələ verib orta bir yol tapacaq, bir nəzər çıxacaq. Bir nəzər yox, mən mötəqirəm, dəfələrcə demişəm, mənim nəzərimə gələn 10-15 ildə dünya görməmiş qədər Güney Azərbaycanda və İranda türklərin içindən filsuf çıxacaq. Dünya tarixi şahid olmamış qədər. Almanın tarixində 100 dana filsuf olsa, Azərbaycanın gələn 20 ilində mümkün 2000 dana filsuf olar. Yerəl filsuf, yəni bu torpaqdan çıxacaqlar, bu suda çıxacaq, cücərəcəklar. Buranın torpağı ilə, buranın ruhu ilə, buranın dünya baxışı ilə, buranın dini ilə, buranın yalanları ilə, buranın doğruları ilə insanlarımız, filsuflarımız ortaya çıxacaq. Və elmi dostlar, tamam yanlışlar və doğruların zəminə elmi deyirik. Yoxsa siz bunların yanlışları çıxadasınız deyəsiniz ki, doğrular elmidir, yox, ocaq deyil. Yanlışlarla bərabər elmidir. Çox sağ olun, təşəkkür edirəm, huzurunuz oldu. Sözü uzaldıram, gecəz xeyirə qalsın. Görüşməz, hələlik.